Yaşasaydı 25 yaşı tamam olacaktı. Nəsib olmadı. Talihə başqa qismət yazılmışdı. Ən uca zirvəyə qalxdı. Şəhid oldu. İndi o bir evin yox, bir elin oğludur. Əbədi var olacaq şəhidimiz. Ad günün mübarək. Azərbaycanın milli qəhrəmanları General-mayor Polad Həşimov, Polkovnik İlqar Mirzəyev bizim qürur yerimiz. Əbədi yaşayacaq vətən oğulları. Bu tarixi günün sevincini onların doğmaları ilə bölüşəcəyik. 2 aydan sonra oğlu dünyaya gələcək. Balasını görmək Cəmala qismət olmadı. Ömrü yarımçıq qırıldı. Vətən müharibəsinin qəhrəmanı, şəhid başgizir Cəmal İsmayılov. Qızları bizimlə səndə onun haqqında danışacaqlar. Zəfər paradımız da mübarək olsun. Bugün Azərbaycan çox möhtəşəm şəkildə zəfər paradını qeyd etdi. Türkiyə-Azərbaycan birliyini, qardaşlığını nümunə kimi göstərdi bütün dünyaya. Bütün dünyaya sübut etdi ki, Azərbaycan və Türk birliyi heç bir zaman pozulmaz, qırılmaz, dağılmaz, məhv edilməz və basılmaz. Ən əsas məsələ basılmaz bir birlik, həmrəylik və qardaşlıq. Və Azərbaycan ordusu gücünü həm döyüş meydanında, həm də elə zəfər paradında göstərdi. O texnikalar, o silah sursatlar, hansılar ki Azərbaycana qarşı yönəlmişdi, onların hamısını Ermənistanın əlindən alıb gətirib, bəli, Bakıda təqdim elədi. Onlarda belə bir söz var idi. Bu elə zəfər paradında da səslənirdi ki, səsləndirildi ki, Ermənistan tankları Bakıya qədər gedib çıxacaq. Bəli, Ermənistan tankları Bakıya qədər gəlib çıxmadı, gətirildi və təqdim olundu. Alın, baxın deyildi. Bu Azərbaycan ordusu, bu Azərbaycan dövlətinin, bu Azərbaycan hakimiyyətinin, bu Azərbaycan Ali Baş Komandanının, bu Azərbaycan şəhidlərinin, qazilərinin şücayətidir, dedi. Və təqdim etdi. Məğrurcasına təqdim etdi. Qürurla təqdim etdi. Kişi kimi təqdim etdi. Belə təqdim edərlər, dedi. Bugün Ermənistanda çaxnaşma və mitingdir. Onların da meydanları doludur insanlarla. Bizim də meydanımız doludur insanlarla. Amma fərqə baxın, biz niyə meydana çıxmışıq? Biz qələbəmizi, zəfərimizi qeyd etmək üçün çıxmışıq. Onlarsa məğlubiyyətləri ilə barışmadığı üçün çıxıblar. Hər iki meydan doludur insanla. Ancaq fərqə baxın, birində məğlubiyyətlə barışmaz bir toplum, birində isə qalib xalq. Vüqarlı xalq, məğrur xalq və öz qələbəsini, zəfərini qeyd edən xalq. Bax, fərqimiz bundadır. 2020-ci il bunu sübut elədi bütün dünyaya. Amma 2020-ci il elə bu ildə baş vermədi ki hər şey. Hər şey zaman-zaman baş verdi. İllərlə baş verdi. Biz buna hazırlaşdıq. Biz buna hazırlaşmalı idik. Çünki böyük bir zəfər. Baxın, o şəkilə baxın. Az öncə göstərdiyiniz, baxın, elə bax bu zəfər paradında da Ali Baş Komandanımızdan, cənab İlham Əliyevdən, cənab Sayın Rəcəb Tayyib Ərdoğan soruşur ki, bu nədir deyə və onun məhz erməni nömrələrindən hazırlanmış bir lövhə və üzərində isə Qarabağ Azərbaycandır yazısıdır, söylənilir və bu, deyək ki, çox möhtəşəm bir gülüş, amiranə bir gülüş, qalib gülüş günün fotosuna çevrildi. Və bütün sosial medialarda yayımlandı, hər yerdə yayımlandı. Bu amiranə gülüşün altında çox böyük mənalar var. Yəni, baxın, baxın nə durumdasınız, düşmən. Baxın, sizi hansı vəziyyətə gətirdik, necə bir rəzil duruma düşürdük. İndi hansı haldasınız, necə çökmüsünüz millət olaraq da, hakimiyyət olaraq da, hərbi siyasi rejim olaraq da, ümumiyyətlə baxın, durumlarına baxın.
Bugün İrəvan. Bax bundan ibarətdir. Çaxnaşma, vuruşma, qarşı durma, söyüşmə, əlbəyaxa. Bax bu vəziyyətdədirlər hal-hazırda. Bu bugün paradda nümayiş olunan o ab-havanın nəticəsidir. Bu Azərbaycanın havasıdır. Bu Azərbaycanın əzmidir. Bu Azərbaycanın iradəsidir. Bu Azərbaycan ordusunun, Azərbaycan əskərlərinin, Azərbaycan şəhidlərinin qəhrəmanlığıdır ki, bugün məhz Ermənistan o vəziyyətdədir. Biz bugün bu paradla çox şeylər dedik. Biz bugün bu paradla bütün dünyaya sübut etdik Azərbaycanımızı, kimliyimizi, şəxsiyyətimizi, mənliyimizi. Bugünə qədər bizə dırnaq arası baxan insanlara sübut etdik ki, baxın, Azərbaycan budur. Azərbaycanın qüdrəti budur. Azərbaycanın məğrurluğu budur. Azərbaycanın gələcəyi hələ bundan da gözəl və parlaq olacaq. Qarabağ Azərbaycandır dedik. Və Qarabağı Azərbaycan etdik. Bunu bütövlükdə etdik, xalq olaraq etdik, əskər olaraq etdik, şəhid olaraq etdik, qazi olaraq etdik, ali başkomandan ən əsası olaraq etdik və dünyaya Qarabağın Azərbaycan olduğunu bir daha sübut etdik. Nə xoş bu günümüzə ki, biz ilk dəfə olaraq zəfər paradımızı qeyd edirik, müstəqil bir dövlət olaraq. Buna qədər bizim nümayiş paradlarımız olub. İndi az sonra bizim ekspertlərimiz bu barədə danışacaq. Amma müstəqil Azərbaycanın ilk zəfər paradını biz bugün təqdim etdik. Bu bizim taleyimizə, tariximizə yazılmış ən gözəl səhifələrdən biridir. Bu paraddakı məsbuq Türkiyə-Azərbaycan birliyi isə dünyanın gözünə bir oxdur. Bəlkə mən biraz ibarəli, biraz bənzətməli ifadələri seçib burada təqdim eləyə bilərəm. Amma bu reallıqdır və bu reallıqdır. Birazdan paradımızdan elə Cənab Prezidentin çıxışından biz çıxışları sizə təqdim eləyəcəyik. Təbii ki, hər kəs dörd gözlə gözləyirdi bu paradı və izlədi, seyr etdi. Orada xüsusi məqamlara toxunuldu bu paradda Cənab Prezidentimiz və Sayın Erdoğanın toxunduğu məqamlar, həssas məqamlar deyərdim ki, o məqamlar ki, bizim tariximizlə, ədəbiyyatımızla, dilimizlə, kimliyimizlə, ruhumuzla bağlı olan məqamlar idi və bir daha onun Azərbaycan şeiriyyatına, ədəbiyyatına, tarixinə, mədəniyyətinə, irsinə və o inanclarına, imanına olan saygısını, hörmətini nitqində bir daha gördük və bir daha bu sübut olundu və nə qədər ayrılmazlığımız, bizi nə qədər içdən tanıdıqları və bizim nə qədər onları içdən tanıdığımız bu paradda bir daha sübut olundu. Bugün studiyamızda bir neçə qonaqlarımız olacaq, irəliləyən dəqiqələrdə də qonaqlarımız olacaq və paradda xüsusi diqqət çəkən məqamlar çox idi. Bu məqamlara da toxunacaq, sizli, bizli toxunacaq, danışacaq və bugün bu paradın sevincini bizə yaşadan şəhid ailələrimiz, qazilərimiz var və xüsusilə onların adını vurğulamaq lazımdır. Çünki bizə bu zəfəri yaşadan onlardır. Bizə bu zəfəri yaşadan şəhidlərimiz, qazilərimiz, ordumuz və siyasətimizdir. Siyasətimizdir. Bunu bir mənalı şəkildə bilmək lazımdır. Bu sözlər özü bir tarix olaraq tarixə düşdü artıq. Bəli, bu birliyimiz və həmrəyliyimiz. Bugün studiyamızda şəhid Talih Oktay oğlu Məhərzadənin anası Kəmalə Nəbiyeva var və onun xalası Nuriyə Məmmədova var. Və bizim digər qonaqlarımızı da mən sizə təqdim edəcəm indi. Qısa bir anonsumuzdan sonra, əziz tamaşaçılar, diqqətlə ya da elə qonaqlarımızı təqdim edim, daha sonra anonslarımızı izləyək. Respublikanın əməkdar jurnalisti ehtiyatda olan polkovnik leytinant İbrahim Rüstəmli studiyamızdadır. Xoş gəlmisiniz və Azərbaycan Respublikasının prezidenti yanında qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurasının üzvü, tərxis olunmuş hərbiçilərin gəncləri maariflənmə ictimai birliyinin sədri Emin Həsənli studiyamızdadır. Xoş gəldiniz. Azərbaycanın milli qəhrəmanları General-Mayor Polad Həşimov, Polkovnik İlqar Mirzəyev, bizim qürur yerimiz, əbədi yaşayacaq vətən oğulları. Bu tarixi günün sevincini onların doğmaları ilə bölüşəcəyik. 25 yaşı tamam olacaqdı. Nəsib olmadı. Talihə başqa qismət yazılmışdı.
ən uca zirvəyə qalxdı, şəhid oldu. İndi o bir evin yox, bir elin oğludur. Əbədi var olacaq şəhidimiz. Ad günün mübarək. Elə bax, paraddan görüntüləri də görürük hal-hazırda. Doğrudan da çox möhtəşəm idi. Mən Kəmalə xanım söyləmək istəyirəm ki, Kəmalə xanım söyləmək istəyirəm ki, bizi bu sevincimizə görə bağışlayın, amma bizə bu sevinci yaşadan sizin oğullarınızdır. Sizin o igid oğullarınız, 5 övladınız var. Onlardan birincisi məhz bizim taleyimiz oldu. Taleyin də taleyinə məhz bax bu yazıldı. Bu şəhidlik zirvəsi yazıldı, bu uca zirvə yazıldı. 5 övlad böyütdünüz. 5-i də mi oğlandı yoxsa? 5 oğul anasısınız. İlkiniz taleh idi. Ümumiyyətlə necə oğlan idi? Nə cür cəsarətindən danışın? Necə övlad idi? Taleh düzdür. Biz kət şəraitində yaşayırıq. Biraz kasıçılıq çəksək də çox həqiqətən də mərd uşağı olub. Heç kimə əyilməyib. Heç kimə. Bax, Allah and olsun. Elə olub ki, açığı deyəcəm. Elə olub ki, yeməyə çörəyimiz olmayıb. 2 gün, 3 gün. Amma o bir insana bildirmək deyivana haradan olsa taparıq. Nəm sahədə işləmişik. Təh böyütmüsünüz taleyi yoxsa ailə? Yox, yoldaşımla. Yoldaşınızla. Amma heç kimə yıxılan oğlan olmuyor. Nədə kömək eləyirdi sizə? Nələrdə kömək eləyirdi? Mənlə sahiyyə işə gedərdi. Alaq vurardıq, köh yığardıq. Belə də kət şəraitidir. Biraz yekəldi, boyu da 2 metr çox hündür oğlan olduğuna, elə sahi işinə biraz utanırdı boy uzun olduğuna. Nə bilim, həqiqətən də çox mərd. Mən elə bax, o biri oğlum da, bax, 2 qardaşlar, o da indi hal-hazırda hərbidədir. Belə bir qərar çıxanda ki, səfərbərlikdir. O özü bizə demədən, bax, bu xalası ilə məsləhətləşdi, özü getdi, yazıldı. Sizlə məsləhətləşdi. Anasına demədi. Sənədlərinin toplanması üçün. Siz kömək elədiniz? Bəli. İkimiz birlikdə getdik. Hətta onun sənədi biraz gec toparlandığı üçün çox məyus olmuşdu. İnanın ki, o sənədlər hazır olan zaman əlin qaldırdığı yüyə ilahi şükür elədi. Çünki çox vətənpərvər evlad idi. Deyirdi, ya şəhid olacam, ya qalib olacam. Öncə vətəni, sonra ananı, bacını. Hətta o döyüşdə olduğu zaman ananı, bacını düşünürdü ki, yəni analarımız, bacılarımız biz sərhəd bölgəsində yaşayırdıq. Hətta bunların evi sərhəddə açılırdı. Qaynaqda qalırdınız? Bəli. Tərtərin qaynaq kəndində? Bəli, Tərtərin qaynaq kəndində yaşayırıq. Hər zaman ermənilər atırdılar, yəni Tərtər cəmatına əsarət yetirməyə çalışırdı. Bunu görürdü, çox pis olurdu. Hər zaman can atırdı ki, vətən uğrunda, vətənin harayına getməyə çalışırdı. Biz ona getmə dedik. Yəni, bunun sonunda ölüm var dedi. Dedi, ya şəhid olaram, ya da ki, qalib olaram. Allah alnıma nə yazırsa, onu burada da görəcəm. Elə o şəhid kimi qalib olur. Hətta orada da görəcəm. Şəhid kimi qalib olur. Və bugün onun doğum günüdür. Bəli. Bugün onun neçə yaş tamam olur? 25 yaş tamam olur. 25 yaş. Biz şəhadətin mübarək deyirik talihə. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Həqiqətən də böyük şücayət göstərib və Suqovuşanda, Tərtərin Suqovuşanında şəhid olmuşdu. Allah rəhmət eləsin, qəni-qəni rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bax, evdə ən seçiləni də o olub deyəsən. Həm hündür boyu ilə, həm sizə olan dəstəyi ilə, yardımı ilə, köməkliyi ilə. Bilirsiniz, bax, bu kənd həyatı yaşayan analarımız, qardaşlarımız, zəhmətkeş ailələr deyə bu ailələr.
torpağın nə olduğunu başa düşən, çünki ömür boyu o torpaqla əlləşiblər bu ailələr. Ömür boyu o torpaqda əlləri qabar olubdu. Ömür boyu o torpağın nə demək olduğunu hiss eləyib. Torpağa təmaslı olan adamlardılar. Bunlar ona görə torpağa bax belə canlarını fəda elədilər və nə yaraşıqlı oğlanlarımız, nə dəyərli oğlanlarımız, nə cüssəli oğlanlarımız. Bax, bugün biz Zəfər Paradını qeyd etdik. Orada da nə qədər bizim dəyərli oğullarımızı gördük. Necə əzəmətli, adam vahimələnir onların əzəmətindən. Bax, belə oğullarımız da, məhz Tale kimi oğullarımızın da əzəmətindən insan vahimələnir və düşmənin ən böyük qorxusu deyil onlar oldu. Hətta onlar ölümləri ilə belə onları qorxutdular. Onlar o zirvəyə qalxmaları ilə belə onları qorxutdular. Mən təşəkkür edirəm ki, belə övladlar böyütmüsünüz. Qarşınızda baş əyirəm, həqiqətən də. Belə zəhmətkeş ailələrimiz halal olsun sizə. Və istəyərdim ki, bir xüsusi materialımız var sizin övladınızla bağlı. Onu izləyək, o sujetimizi izləyək, sonra davam edək. Məhərzadə Talehin atasıyam. Talih yaxşı mərd oğlan idi, mərd evlad idi, sözünə kəsərli oğlan idi. Müharibənin başlamasına 5-10 gün qalmış, 20 gün çəkmədi, maxa yazıldı. Bir 20 gün işləyəndən sonra müharibə başladı. İlk maaşı 24 gün işləmişdi, ilk maaşı da qismət olmadı, ala bilmədi. Sentyabrın 28-i şəhid oldu. Madalıda gedən ağır döyüşlərdə şəhid oldu. Sentyabrın 28-inə kimi ilə ancaq elə deyilsin, işləyim, özümə bir gün ağlayım. Ailə qurum. 25 yaşı var idi. Amma baxmayaraq şəhid olur, yenə də fəxr edirik ki, vətən yolunda gedir, vətən yolunda şəhid olur. Mənim oğlumun, ikinci oğlum da hal-hazırda müharibədən sonra yenə qalıb hərbi xidmətini eləyir, 9 ay işləyir. O da ağır döyüşlərdən çıxıb, hal-hazırda Cəbrayildədir. Oğlumun biri də aprel döyüşlərində iştirak edib. İkisi də ya qismətindir, Allah heç göstərməsin bir də o müharibələri bizə. Lazım olarsa o iki oğlumu da göndərərəm. Cəsi vəsən sağ olsun. Sentyabrın 27-si günü səhərlərdə zəng elədi. Dedi, ana özünü qoru. Hər şey yaxşıdır. Mən də yaxşıyam, mən də narahat olma. 28-si günü tərəflər Soqovşan kəndində qızğın gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. O qədər ailə pərəz, zəhmətkeş uşaq idi. Ev tiysin özünə, ailə qursun, hamısı yerim çıxardı. Arzuları çox idi. Amma mən fəxr edirəm, həqiqətən fəxr edirəm ki, mənim oğlum vətən uğrunda gedib. Allah haqqı səmimi deyirəm bu sözü. Şərəflə gedib. Ad qazanıb, Azərbaycanın bütövlüyü uğrunda canım qurban verib. Azərbaycanın üstündə olan qara ləkələrin hamısını, namusumuzu, qeyrətimizi, hamısı təmizləyib bu yolda gedib. Şərəfli ölümdür, mən fəxr edirəm. Allah hamısını qorusun, Allah heç bir analara göstərməsin. Amma həqiqətən də fəxr edirəm oğlanlarım. Biz də sizlə fəxr edirik. Orada bir cümlə xüsusilə məni belə titrətdi. O, Allaha and içməyiz, Allaha and olsun səmimi deyirəm. Anam, sən o cür oğul verin səni. Allaha niyə and içirsən ki? Onsuz da onlar Allahın qatındadır. İnsanlar, bugün onun 25 yaşı tamam olur, baxın. 25 yaşı tamam olur. İnsanlar var ki, 100 il yaşayırlar, heç bilmirlər ki, bu həyatda niyə yaşayıblar. Və elə bir yerdə gedib, elə bir ölümlə, elə bir əcəllə üz-üzə gəlirlər ki, dəhşətə gəlirsən ki, 100 il mənasız-mənasız yaşa, 50 il, 60 il mənasız-mənasız yaşa, axırda da get belə urvatsız bir ölümlə dünyanı dəyişkinə. Amma Allah görün, 25 il ona ömür verdi. Amma necə bir şərəfli bir ömür verdi və şərəfli bir zirvə nəsib elədi ona. Bugün onun doğum günü, bir daha söyləyirəm, biz onun doğumunu təbrik eləyirik. Biz onun şəhadətini təbrik eləyirik. Biz sizə minnətdarıq və biz sizin ailənizin yanındayıq. Mən baxdım, müəyyən çətinlikləriniz var. Bilirəm ki, dövlətimiz də sizin
yanınızda olacaq. Xüsusilə bunu vurğuluyum ki, bilirsiniz ki, Yaşad Fondu yaradılıbdır. Məhz bu Yaşad Fondu ilə əlaqəli olaraq da çox dəstəklər olacaq şəhid ailələrinə, qazilərimizin ailəsinə və biz də xüsusi olaraq sizin bax bu ailənizə, evinizə dəstək olmağa, kömək olmağa öz öhdəmizə götürəcəyik inşallah. Gücümüz çatandan nə bacarırıqsa biz indi yerində adamlara deyəcəyik ki, onlar da maraqlansınlar. Nəyə ehtiyac varsa biz onların qarşılığını verməkdən ötürü əlimizdən gələni sizə də eləyəcəyik. Bir daha söylüyorum, oğlunuzun şəhadəti mübarək olsun və doğum günü mübarək olsun. Talih, mübarəkdir yaşın. Sənsiz keçirdiyimiz ilk doğum günü. Mübarəkdir. Həmişə deyirdi ki, sən elə eləyəcəm ki, barmaqla göstərsinlər. Sən həyatda qardaşın yoxdur, amma dur gör sənin yanında nə qədər qardaşın yox. O paraşütçü idi. O qüsursuz, neçə dəfələrlə paraşütlə atlanmışdısa, hamısını qüsursuz icra eləmişdi. O üç gözəl balanın atasıydı, gözəl ailə başçısıydı. Öz övladlarını və ailəsini imkanı çatdığı qədər dünyanın hər yerini gəzdirmişdi. İstəyirdi ki, onlar hər şeyi görsünlər. Sanki bilirdi ki, ömrü bəlkə də vəfa etməyəcək. Ona görə də hər şeyi övladlarına göstərmək istəyirdi. Hər yeri övladlarına göstərmək istəyirdi. Onlara dünyanın hər yerini gəzdirmək istəyirdi. Dünyanı göstərmək istəyirdi. Ancaq bəlkə də şuuraltı hiss eləyirdi, amma bəlkə də özünə yaxın buraxmaq istəmirdi ki, dünyanın danışacağı və hər kəsin nümunə göstərəcəyi adam elə onun balalarının yanında fırlanan, dolanan, onun balalarının yanında olan adamdı. Elə özünü göstərməli idi, özünü təqdim etməli idi ki, baxın, əsl qəhrəman sizin yanınızdadır. Əsl qəhrəman sizin atanızdır. Dünyaya gələcək üçüncü övladının üzünü görmədi. Övladı da onun üzünü görmədi. Hələ o dünyaya gəlməyib. Bu dünyaya gəlməyib. O birinci dünyadadır. İkinci dünyaya bir neçə aydan sonra gələcək. Əsas dünyada, əbədi dünyada isə atası yaşayacaq. Kimdən söhbətin getdiyini birazdan sizə təqdim edəcəyik. Ailələrini də təqdim eləyəcəyik, övladlarını da təqdim eləyəcəyik. Amma istəyirəm ekspertlərimizlə biz məhz bu paradın xüsusilə bu paradımızdan, zəfər paradımızdan danışaq. Buyurun, hər ikiniz maşallah olsun. Təşəkkür edirəm. Yar müəllim, parad haqqında danışmamışdan əvvəl bir hərbiçi kimi icazə verin. Ayağa qalxım. İstər birinci Qarabağ savaşında, İstər atəşkəs dövründə, istərsə də aprel döyüşlərində və nəhayət bu 44 günlük müharibədə həlak olan şəhid qardaşlarımın müqəddəs ruhu qarşısında ehtiramla baş əyim. Şəhidlər bizim qələbəmizin baş qəhrəmanları, baş memarlarıdır. Əlbəttə, müharibə itkisiz keçinmir. Amma bugün Azərbaycan dövlətinin və Azərbaycan xalqının monolit birliyi, dəmir iradəsi sayəsində qələbə qazandıq və Azərbaycan ordusunun tarixində ilk dəfə olaraq qələbə paradını keçirdik. Ümumiyyətlə, Azərbaycanın hərb tarixində qələbə paradları hərbi paradlar çox olub. İlk paradımızı hələ Cümhuriyyət dövründə 1919-cu il Novruz bayramı günü mart ayının 22-sində Gəncə şəhərində keçirmişik. Və o dövrdə bu paradın Bakıda keçirilməsinə icazə verilməmişdi. Yəni, bunu mən ona görə xatırlayıram ki, bu illər ərzində Azərbaycan çox böyük uğurlar əldə edib. Çox böyük uğurlar əldə edib və bu uğurların ən əsası Azərbaycanda ordu quruculuğu məsələsidir. Hələ 1993-cü ilin ikinci yarısında Ulu Öndərimiz xalqın təkidli tələbi ilə yenidən hakimiyyətə gələndən sonra Azərbaycanda ordu quruculuğu məsələsini prioritet bir məsələ elan elədi. Və bunun
milli maraqlarımızın təminatında strateji rol oynadığını xüsusi vurguladı. Son 17 ildə isə Azərbaycan ordusu öz tərəqqisinin, öz inkişafının ən böyük, ən mühtəşəm dövrünü yaşayıb. İkinci dəfə bağımsızlıq əldə edəndən sonra biz 92-ci ildə hərbi parad keçirdik. Amma bu parad ölkədə hökm sürən hərc-mərclik, öz başınalıq və xüsusilə siyasi və hərbi xaos səbəbindən heç də əhəmiyyət daşımırdı. Lakin Azərbaycanın hərb tarixində, xüsusilə müasir hərb tarixində ən dəyərli, ən önəmli parad 2008-ci ildə Azərbaycan Prezidenti Silahlı Qüvvələrimizin Ali Başkomandanı Cənab İlham Əliyevin rəhbərliyi altında keçirildi. Mən bu paradı niyə görə xatırlayıram? Çünki sonraki dövrlərdə, yəni 2008-ci ildə, 2011-ci ildə və nəhayət 2018-ci ildə iki dəfə parad keçirilib. Keçirilən bütün paradlar öz başlanğıcını məhz 2008-ci ildə keçirilmiş o paraddan götürür. Çünki məhz o dövrdə Azərbaycanda ordu quruculuğu məsələsi böyük vüsət aldı. Orduda kadr potensialının gücləndirilməsi, ordunun maddi-texniki təminatının yaxşılaşdırılması, hərbi qulluqçularının maddi və sosial vəziyyətinin, eyni zamanda xidməti yerlərinin... Bir hərbçi kimi bu paradda xüsusi diqqətinizi cəlb eləyən nə oldu? Mən elə bilirəm ki, Azərbaycanın hərb tarixində keçirilən bu ilk qələbə paradı, bu qələbəni bizə yaşadan, xüsusilə şəhidlərimizə həsr olunmuş ən böyük törəndir, ən böyük tədbirdir, ən böyük ehtiramdır. Bu paradda bizi diqqətimizi çəkən çox məqamlar var. Birinci məqam ondan ibarətdir ki, o qələbə paradıdır. İkinci məqam ondan ibarətdir ki, biz uzun illərdən sonra sülh çağırışlarımıza belə deyək, cavab verməyən düşməni nəhayət döyüş meydanında geri oturtduq və ona başa saldıq ki, Azərbaycanın sülh çağırışları heç də onun zəifliyinə dəlalət eləmir. Tamamilə doğrudur. Azərbaycan bu... Qan tökülməsini istəmirdi. Bəli, 44 günlük müharibədə mən yeri gəlmişəm, onu da xüsusi vurgulamaq istəyirəm ki, Azərbaycanın dövlət başçısı, silahlı qüvvələrimizin ali başkomandanı bu 44 günlük müharibədə minimum itkilərlə keçinmək üçün, daha az şəhid vermək üçün əlindən gələni elədi. Bəli. Biz davam eləyəcəyik, İbrahim bəy, biz davam eləyəcəyik. Emin bəyinə istəyirəm ki, söhbətimizi elə bax bu kontekstdə də davam etdirək. Paradda xüsusi vurgulanan məqamlar vardı, xüsusilə də cənab prezident tərəfindən. Ki, Azərbaycanı bilirik ki, iyul hadisələri. Bu iyul hadisələrində hansı ki, bizim çox dəyərli generallarımız, polkovniklərimiz şəhid oldular. Və bugünkü qəhrəmanlarımız o döyüş meydanında şücaət göstərən qəhrəmanlarımızın böyük əksəriyyətini dinləndirəndə hamısı deyir Polad Həşimova görə, İlqar Mirzəyevə görə, Anar Novruzova görə və orada həlak olan digər bizim zabitlərimizə və generallarımıza, polkovniklərimizə görə deyib meydana atıldılar. Yəni onları ruhlandırdı. Bax, Ermənistanın bu təxribatı, ardından Ermənistanın diversiya qrupunun Azərbaycana göndərilməsi və cənab prezident bunu xüsusilə altını cızaraq söylədi və ard-arda gələn təxribatlar. Ərdarda gələn təxribatlar və bu bir daha həm də dünyaya eyni zamanda mesaj idi ki, biz niyə başladıq müharibəni və bugün bu parad niyə keçirilir? Bu zəfər paradının bizim niyə təqdim edirik? Burada qalibiyyətimizdən dolayı eyni zamanda bir hesabat, həm də bütün dünyaya, Azərbaycanı qınayan, bu məqamlarda siyasi baskılar etməyə çalışan, müharibə dönəmində və müharibədən sonraki dönəmlərdə də baskılar etməyə çalışan, siyasi belə sıxmalar üzərimizə, sıxmayla üzərimizə gələn dövlətlərə həm də o nitq bir, belə deyək də, bir hesabat idi. O mənada yox ki, biz hesab veririk kiminsə qarşısında. O mənada ki, niyə başladı və bugün niyə buradayıq və niyə Türkiyə buradadır, niyə biz bu paradı qeyd edirik? Allah şəhidlərimizə rəhmət eləsin, yaralı qazilərimizə tez bir zamanda sağalmağı arzu edirəm. Bütün xalqımızı təbrik edirəm, şəhid ailələrin, qaziləri, bütün hərbçilərimizi. İllərlə də biz bu günü gözləyirdik ki, qələbə paradı olsun və zəfər paradı. Bu, böyük hadisədir, tarix hadisədir. Bu münasibətlə bir daha xalqımızı təbrik edirəm. Ermənistan iyul hadisələrindən öncə siyasi mənada, diplomatik mənada beynəlxalq hüquqi ayaqlar altına aldı. Ermənistanda 2 il bundan öncə hakimiyyətə gələn, küçədən hakimiyyətə gəlmiş Nikol Paşinyan və onun terrorçu dəstəsi
elan etdi ki, Qarabağ Ermənistandır nöqtə. Gəldi Şuşaya bizim hissiyatımızla oynadı. Qondarma rejimin orada seçkilərini keçirtdi. Biz de pandemiya dövrü. 31 Mart Dünya Azərbaycanların soyqırım günü. Və ardı ardına Ermənistanın Müdafiə Naziri Amerikada bəyan etdi ki, biz yeni ərazilər alacağıq. Ondan sonra iyul ayında Ermənistanla Azərbaycan sərhədində iyulun 12-sində törətdikləri böyük bir tərxibat və bizim 12 nəfər vətən övladını şəhid verməyə, ardınca diversiya qruplarının göndərməsi. Azərbaycan bu müharibəyə bütün mənalarda hazırlaşırdı. Düşməni tanıyırdı. Bilirdi ki, o soyqırım törədib, cinayətkardır, terrorçudur, işğalçıdır. Heç bir hüquq tanımır. Amma dünya bunu sübut etmək lazım idi. Müharibənin ilkin illərindən fərqli olaraq. Beynəlxalq aləmə sübut etdi. BMT Təşkilat Şurasının qətnamələri oldu. Avropa Birliyinin qərarları oldu. Qoşulmamaq hərəkatının qərarları oldu. Güclü ordu yaradıldı. Vahid komandanlıq əsaslanan nizami peşəkar ordu. Dünyanın ən qabaqcıl ali hərbi məktəblərində Azərbaycanlar oxudu. Hərbi akademiya yaradıldı. Təlim tədris mərkəzi yaradıldı. Güclü dövlət quruldu. Güclü iqtisadiyyat quruldu. Və bu düşmən tərxibatlarına cavab vermək lazım idi. Yəni bu artıq bütün bir dur demənin zamanı idi. Danışıqların da əhəmiyyətsiz olduğunu bugün Ali Baş Komandan Cənab Prezident aparatda qeyd etdi. 27 sentyabrda növbəti tərxibatın qarşısı alındı və Azərbaycanda vətən müharibəsinə başladı. Bəli. Bütün xalqımız uşaqdan böyüyə, dünya Azərbaycanları bir fikirdə həmrəy etdi ki, bizim torpaqlar azad olunmalıdır. Bəli. Və son illər bir fikir hakim idi ki, bunun yeganə bir yolu var, alternativsiz yol, hərbi yol. Yəni, sülhlə bizim düşmənimizin torpaqlarımızı qaytarmıyor. Və bizim güclü ordumuz var. 2016-cı ilin aprel hadisələrindən sonra xalq deyirdi ki, bizim əgər bu cür ordumuz var, hamı gördü ki, düşmənə nə cür zərbə vurdu, niyə bu ordu başlamır? Hər şeyin doğru, düzgün zamanını Ali Baş Komandan bilirdi. O nəyin nə zaman qeyd etdi və nə vaxt, nəyi necə başlayıb, necə bitirməyini. Azərbaycan ordusu 44 gündə tarix yazdı. Möhtəşəm bir tarix yazdı. Dünya hərb tarixində yeni bir səhifədir. Azərbaycan hərb tarixində yeni bir səhifədir. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimiz uzun ömür versin. Bu parad həm də ona görə önəmlidir, bir neçə şeyə görə. 2018-ci ildə cənab prezident dedi ki, növbəti paradda biz Şuşada, Qarabağda dalğalanan bayraq azadlıq meydanına gəldi. Və getirildi. Bugün general Zaur Məmmədov onu gətirdi. Və bugün qardaş Türkiyə ilə birgə keçirmək. Düşmənin texnikası. Gözəl görüntülərdir. Orada, və orada camidə Şəhidlər Məscidində namaz qılınan bir məqam var. O görüntüləri ekranlarımıza gətirək. Ali Baş Komandanımızla, cənab İlham Əliyevlə, Sayın Ardoğanın görüntüləri var. Şəhidlər Xiyabanının ziyarəti, daha sonra Şəhidlər Məscidində namazın qılınması, daha sonra isə parada gəlinməsi. Və bilirsiniz, bu ardıcıllıq, bu təkcə protokol deyil. Bu ardıcıllıq həm də bizim mənəvi dəyərlərə olan saygımızı, hörmətimizi sərgiləyir. Bu ardıcıllıq Ali Baş Komandan səviyyəsində İki ölkənin, iki böyük qüdrətli dövlətin, Türkiyə kimi qüdrətli bir dövlətin və Azərbaycan kimi bir qüdrətli dövlətin qüdrətini hansı ki yenə də sübut elədi bax bu döyüşlərdə. Həm də əsasən hansı meyarları əsas götürdüyünü, Allahı, imanı, şəhidin zirvəsini, şəhid ruhunu, üç rəngli bayrağımıza olan sayğını və hörməti, ardından isə parada gəliş. Yəni, biz hətta işğaldan azad elədiyimiz torpaqlarda birinci məscidə girirdik. Oranı təmizləyirdik, orada namaz qılırdıq, Allaha ibadət eləyirdik, Allaha təşəkkür eləyirdik, ardından digər məsələlər. Yəni, bizim üçün önəmli olan göydə Allah, şəhidlərimiz və daha sonra ordumuz, daha sonra ardıcıllıqlar belə gəlir. Bax, mən o ardıcıllığı gördüm və bu bizim dəyərlərimizə olan saygımız idi həm də. O bizim üç rəngli bayraqda, üç rəng, birinci rəng Azərbaycançılıq, türkçülük rəngidir. İkinci rəng müasirlik və qan, şəhid və İslam. Üçüncü rəng İslam. İslam. Üçünü də birləşdirir. Və bugün iki prezidentin ulu öndər milli lider Heydər Əliyevi ziyarət etməz. Bir millət, iki dövlət ideyasını və müstəqil Azərbaycanın və onun silahlı qüvvələrinin memarını ziyarət etməyə. Ardınca Azərbaycan və Türk şəhidliyi, 18-ci ildəki Türk şəhidliyini ziyarət etmək və Allaha dua etmək, şükranını etmək. Dünənlər Türkiyə Cümhuriyyətinin prezidentinin
hanımı Əminə Erdoğan da ilk görüşündə elhamdülillah. Elhamdülillah. Şükür bu günə. Şükür Allah'a bu günə dedi. Tamamilə doğrudur. Biz illərlə də Allah'a bu gün üçün dua edirik. Tamamilə doğrudur. Hamımızın tamamilə doğrudur. Duası qəbul olundu və orada bir şükür namazı idi. Həm də şəhidlərin ruhunu yetirən namazı idi. Bəli, tamamilə doğrudur. Ardınca da azadlıq meydanında Azərbaycan tarixinin ən möhtəşəm paradı. Tamamilə doğrudur. Yəni bu paradda nüanslar, o qədər gözəl nüanslar var ki, hər biri bizim üçün çox böyük dəyəri var. Məhz o hərbi texnikaların, sıradan çıxmış hərbi texnikaların gətirilməsi, bu da bir görk. Bu da bir belə bir rəms, görk, simvol idi. Düşmənin texnikasını Bakıda nümayiş etdirdik. Bəli. Düşmənin texnikasını Bakıda nümayiş etdirdik və ona dolayısıyla və mən əminəm ki, bu saat İrəvanda hamı oturub ekranda, İrəvanda və bütün dünyada və Pakistan televiziyaları ilə də canlı yayımlanırdı bu hərbi parad eyni zamanda Türkiyə ilə, Pakistan ilə, Azərbaycan ilə. Həqiqətən də görün nə qədər oğullarımız, o şəhidlərimiz, qəhrəmanlarımız görün nə qədər texnikaları hələ o salamat gətirilənlər də hansı ki istifadəyə yararlılar. Son 3 ayda ümumiyyətlə dünyada müharibə hər iç mövzulardandır. Son 3 ayda Azərbaycan Dünya Mətbuatının sentyabr 27-sinin diqqət mərkəzində. Tamamilə doğrudur. Biz devam eləyəcəyik sizlə söhbətlərimizi və istəyirəm ki, studiyamıza yeni gələn qonaqlarımızı və bizə şərəf verən, bizə şərəf verən, başımızın tacı olan dəyərli şəhidimiz Camal İsmayılovun ailəsini sizə təqdim edim. Filarə xanım İsmayılova bugün studiyamızdadır. Anam, sənin o ağ bilçəklərinə mən qurban olum. Sənə mən qurban olum. Təşəkkür eləyirəm. Gəlmisən studiyamıza. Göylərdə uçan bir oğul. O mənim Şahinim idi. Şahin. Göylər Şahin. Şahin nədir ki onların yanında? Dağlar qartalım idi. Göylər Şahinim idi. Hər şeyim idi. Vidadə İsmayılov studiyamızdadır, şəhidimizin atası. Əsmət xanım, hansınızsınız? Sizsiniz. Və Əsnat xanım. Sizə mən qurban olum. Gözəllər gözəlidirlər də bunlar. Maşallah olsun sizə. Xoş gəldiniz. Təşəkkür eləyirəm ki, Zaur əminin sözünü yerə salmadınız. Bugün studiyamıza gəldiniz. Bugün biz kimdən danışacağıq, bilirsiniz? Kimdən? Qəhrəmandan, yəni atamdan. Qəhrəmanlardan. Hansı qəhrəmanlardan? Biraz ucadan danış, eşidim. Qəhrəman Camal İsmayılovdan. Qəhrəman Camal İsmayılovdan. Hansı ki, Vətən Müharibəsi qəhrəmanı ordeni ilə də dünən təltif olundu, cənab Ali Baş Komandan tərəfində, cənab prezidentimiz tərəfindən və yeri gəlmişkən bu adlar bilirsiniz ki, yavaş-yavaş hamısı bir-bir təqdim olunacaqdır. İlk başlanıldı təqdim olunmağa, hələ bizim qarşıda çox illərimiz var. Bütün şəhid olan və şücayət göstərən dəyərli oğullarımızın hər biri bu medallarla, bu mükafatlarla təqdim olunacaqlar. Onların bizə verdiyi mükafatın qarşılığında bizim onlara verdiklərimizi müqayisə edilməyəcək səviyyədədir. Ancaq onlar bizə elə bir mükafat veriblər ki, Qarabağ. Qarabağ. Yəni ki, ondan böyük mükafat ola bilməz bizim üçün. Ən böyük mükafatı verdilər. Mən istəyərəm ki, bizim yəqin ki, bir qısa fasiləmiz olacaqdır. Yoxsa materialımızı izləyəcəyik. Aha, qısa bir fasiləmiz olacaqdır. Fasilədən həmən sonra biz davam eləyəcəyik. Hələ Camalın bir övladı dünyaya gəlməyib. Oğlan övladıdır. Adını fikirləşmisiniz? Nə qoyub adı? Alparslan. Arpaslan. Arslan. Arpaslan. Arslan. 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 Arslan bilirsən də nədir? Aslan da, aslan. Aslan. Və indi biz qısa bir fasilədən sonra davam eləyəcəyik. Mütləq baxın, bu tarixi bizlə bərabər varaqlayın. Bizimlə sənin hər proqramı bir tarixə çevrildi. Çünki burada hər gün neçə-neçə igid qəhrəmanlarımızdan, tarix yazan qəhrəmanlarımızdan danışırıq. Hələ birazdan milli qəhrəmanlarımızın ailələri studiyamızda olacaq. Milli qəhrəmanımız İlqar Mirzəyevin ailəsi studiyamızda olacaq. Anası burada olacaq. Diqqətlə izləyin proqramımızı.
Azərbaycanın milli qəhrəmanları General-Mayor Polad Həşimov, Polkovnik İlqar Mirzəyev, bizim qürur yerimiz, əbədi yaşayacaq vətən oğulları. Bu tarixi günün sevincini onların doğmaları ilə bölüşəcəyik. 2 aydan sonra oğlu dünyaya gələcək. Balasını görmək Cəmala qismət olmadı. Ömrü yarımçıq qırıldı. Vətən müharibəsinin qəhrəmanı, şəhid başgizir Cəmal İsmayılov. Qızları bizimlə səndə onun haqqında danışacaqlar. Və elə istəyərdim ki, bərabər izləyək, sizin evdən çəkilmiş o materialı izləyək. Ardından burada biz söhbətimizi davam etdirək. Hansını söyləmişdiniz ki, qəlbimizdədir, ürəyimizdədir söyləmişik. Sən söyləmişdin. Nə söyləmişdin? Söylə bir də mənə, Zahir. Həmişə darxacıq da, güləcək də, sevinəcək də, ağlayacaq da. Amma biz onunla həmişə fəxr edəcək. O bizim qəlbimizdə deyil, hamının qəlbində olacaq. Bizim də qəlbimizdə olacaq. Elə bizim də qəlbimizdə. Hamımızın qəlbindədir, balam. Sənin o gülən gözlərinə mən qurban olum. Hər yer aparmışdı ata sizi. Bəli. Hara getmişdiniz? Qusara. Şahdağa getmişdim. Şahdağa ən çox mənim. Gedirdi. Bir dəfə yaralan, böyük, çox yaralan. İkimiz də dağdan üzrə aşağı düşəndə çox böyük yaralanmışdıq. Mən ya, ikimiz də üzrə aşağı düşürdük, oradan həkimlər gəlmişdi, bir dənə həkim gəlmişdi. Mənə aparırdılar, atam da oradan gəlirdi özü. Sürüşəndə olmuşdu bu, orada? Belə, fırlanırdıq ikimiz də. İkiniz də bir yerdə fırlandı? O məni o nəsədən tutdu, bilmədim. Ondan sonra məni çıxardı yuxarı. Sonra da həkim nəsə, haradansa bildilər, gəldilər bizim yanımıza, bizi bax, qoyurlar. Ata sizə nələr öyrədirdi, nələr deyirdi? Məni daha çox istəyirdi ki, belə, dağla alpinistliyi öyrənim, yaxşı peşəkar xizəkçi olum, onu istəyirdi, diş həkimi olmağımı istəyirdi. Bəs səni, quzum? Mən onu çox istəyirəm. Onunla biz hər yerə gəzmişdik. Hələ bir gəzmədiyimiz bir yer qalmamışdı. O qədər yeri gəzmişdik ki, həmişə qış vaxtı olduqda Şahdağa getməliydik. Onun da çox xatirəmiz olmuşdu. Çox xatirə. Ən çox nəyə xatırlayırsan Şahdağda? Ən çox Badın girin o düşməsi mənim mən onu görməmişdim, amma o qədər danışmışdılar ki, xatirə olaraq qaldı mənim. Belə gülə-gülə danışırdılar ki, yıxıldı deyirdilər. Bəli. Bəli. Biz atamla deyirdik ki, aramızda sır qalsın, anam girdik. Anamla bacım bilsə, bizə əsəbləşərlər, bizə deyərlər ki, siz nə üçün getdiniz ki, yəni... Atanızdan bunu gizlətmişdiniz öz aranızda. Birinci mən, atam dedi ki, heç kimə demirəm, mən saxlaya bilmədim dedim. Sən dedin? Bəli. Bəs atan hissənmədi ki, niyə dedin? Xeyr, dedi, heç nə olmaz. Hətta ona aid bir də video da var. Necə? Videomuz da var idi. Atam kanatdan aşağı düşəndə nə qədər dedim demə, videoda deyirdi. Biz neyin edik orada. Ata deyirdi hamısını? Hə, mən dedim, ata eləmədə belə. Canım. Sonra? Gəlin birlikdə o sujeti izləyək. Sizin evinizdə hazırlanmış materialı daha sonra davam edəcəyik. Afrin döyüşlərində də iştirak edib, Tovuz döyüşlərində də iştirak edib. Ermən dilini bilirdi, İngilis dilini bilirdi, Rus dilini idi. Qələb olanda kiçik oğlum Zəngələn, o da hərbiçi idi. Dedi, ata, təbrik edirəm, şualındı. Qardaşımın qanı yerdə qalmadı. Sevindim, qürür duydum. Yəni ki, mən bir öz balama görə yox, öz çomalıma görə yox. Hərbi dənə qədər insan, əskər varsa, onlar mənim balalarımdır. Mən heç vaxt ayırmamışam. Mən əsgər görəndə dodaqlarım əsir mənim. Yəni, mənim balamın bir cınıq yoldaşıdır. Demək, Allahdan heç nə istəmirəm. Bir az mənə ömür versin. Heç olmasa o uşaqlar, qızlar arxain olum ki, məktəbə, instituta özləri gedib gələ bilirlər. Allahdan heç nə istəmirəm. O
oğul evladı gələcək dünyaya, onu idmançı kimi görmək istəyirdi və onun o arzusunu mən öz üstümə götürəcəm. Qızlar üçün arzular var idi, xaricdə təhsil almaq və o deyirdi ki, mən onların pensiyaya çıxandan sonra onlarla ora gedəcəm. Mən onun xəbərini alanda, yəni bilirdim ki, yəni onun yəni arzusudur şəhid olmaq. Çünki həmişə qızlarına da deyirdi ki, hərbiçilər heç vaxt şəhid pensiyaya çıxmırlar, onlar həmişə şəhid olurlar. Onların pensiya kağızı olmur. O ilk xəbəri eşidəndə mən dedim ki, o arzusuna çatdı. Onun arzusuydu və ona görə mən onunla qürur duyuram, başımı dik tuturam. Evladlarımı da inşallah elə böyüdəcəm ki, ataları ilə həmişə fəxr eləsinlər. Çünki fəxr eləyəsi ataları var. Vətən sağ olsun, qürur duyuram ki, qanı yerdə qalmadı. Şəhidlərin xanımlarına sözüm odur ki, başlarını dik tutsunlar. Onlar bizim başımızı uca etdi. Biz də onların adına layiq başımızı hər zaman dik tutmalıyıq ki, onların da ruhları şad olsun, gözləri arxada qalmasın. Mənim atamın şəhid olması, mən çox fəxr edirəm. Bütün uşaqlara da buradan tövsiyə edirəm ki, atanız şəhid olsa da siz hər zaman başınızı dik tutmalısınız. Çünki sizin gözünüzdən yaş gəlsə, yəni üzülməyin, hər zaman qürur duyun ki, atanız şəhid olub sizin başınızı uca tutub. Mən də fəxr edirəm atamla. Bizi hər gün öpüb qucaqlayırdı. Deyirdi ki, ananızı incitməyirsiniz. Səhər-səhər anamla görüşəndə biz də yatmışdı, xəbərimiz yox idi. Atam anama demişdi ki, mən qəhrəman olmağa gedirəm. Ondan sonra da atamı görmədik. Mən onunla həmişə fəxr eləyirəm. O mənim qəlbimdə deyil, hamının qəlbində olacaq. Həmişə ağlayacaq da, güləcək də, darxacaq da, amma biz onunla həmişə fəxr eləməliyik. Cəmal aprel döyüşlərindən sağ-salamat qayıtdı, o qədər sevindik. İndi də deyirdim ki, gəl müharibə qutaracaq. Mənim oğlum o iti addımları ilə gəlib qapını açacaq, deyəcək, ana mən gəldim. Çox istəyirdi o Şuşada olsun, qələbə qazansın. Evdə deyirmiş ki, yoldaşına, inşallah müharibə olsun, qələbə qazanaq, mən sizi Şuşaya aparacam. Mənim kiçik oğlum da hərbiçidir. O da indi cəbhə bölgəsindədir, oğlum da, kiçik oğlum da, o da 6 ildən çoxdur ki, o hərbiçidir. Cəmaldan 12 yaş balacadır o. O bir dəfə yuxuma girib, gördüm yuxuda ki, oturmuşuq həyətimizdə. Mən oturmuşam, o tərəfdə Cəmal, yoldaşı da dayanıb onun yanında. Nəsə Fatimə ona deyir, o da gülür həmişəki kimi. Mən də Fatiməyə deyirəm ki, mənim uşağıma heç nə demə belə. Biz həmişə zarafat edirik. Fatimə, mənim bacım qızıdır, qucağımda saxlamışam onu. Sonra da evləniblər öz razılıqları ilə. Valideynlər yəni qarışmayıb işə. Bu da gülür. Mən Fatiməyə dedim, uşağıma heç nə demə. Gördüm, Cəmal sakitcə başını qoydu onun qolunun üstünə belə. Ondan sonra qışqıra-qışqıra ayıldım, o vaxtdan girmədi yuxuma. Hər gün yalvarıram şəkillərinə, mama qurban, bugün gəlmək yuxuma gir, səy istəyirəm. Ya mən apar yanıva, sənsiz qala bilmirəm, hərdən hissənirəm, çırpıram dizimə deyirəm, axı sən bilirdin mən sənsiz yaşaya bilməyəcəm. Ancaq qızım, yaşayıram. 43 gündə, 44 gündə mən camalsız qalmışam, mən yaşayıram olsun, yaşamaq istəyirəm. Hərdən deyirəm ki, elə bilirdim ki, ölərəm sənsiz. Mən ölə bilmirəm, məni bağışla. Yenə də Allahıma mən şükür edirəm ki, oğlum şəhid də olsa, əlimə saxsa. Bütöv gəldi, dəfn elədilər, təmtərağla. Allahıma mən şükür edirəm. Nə deyim, Allah lənət eləsin ermənilərə. Lənət olsun müharibəyə. Bir də heç vaxt müharibə olmasın. Heç vaxt müharibə olmasın. Mən sənsiz ölmədim, məni bağışdı.
olmaq lazımdır. Allah, bax onların qanı ilə, canı ilə bizim torpağımız bütövləşdi. Ərazilərimiz bütövləşdi, sərhədlərimiz bütövləşdi. Onlar bugünə qədər bizim dadmadığımız ləzzəti bizə daddırdılar. Onlar bugünə qədər bizim əl çatmaz hesab elədiyimiz, ün yetməz hesab elədiyimiz, görəsən olacaqmı deyəcəyimiz, dediyimiz, görəsən biz nə vaxtsa Şuşanı, Qarabağı görə biləcəyikmi sözlərini dedilər ki, bəli, görəcəksiniz, bizim hesabımıza görəcəksiniz. Bax, Cəmalın hesabına görəcəksiniz. Cəmalların hesabına görəcəksiniz və gördünüz. Və bilirəm ki, Cəmal çox döyüşlərdə oldu. Çox döyüşlərdə oldu və Cəmal Laçın dəhlizində şəhid oldu. Məhz orada şəhid oldu. İstəyərdim danışarsınız. Tez-tez danışırdı mı sizlə? Zəng vururdu mu sizə? Danışırdı. O hər gün səhər-səhər adi vaxtlardı, müharibədən qabaqda. Hər gün səhər-səhər namaza duranda telefonu açırdım, görürdüm mə, bir də ürək şəkli göndərib həmişə. Yazmasa da, ancaq ki, ürək şəkli göndərirdi. Bilirsiniz, Zahir oğlum, mən onun hər dəqiqəsində şükür eləmişəm. Çünki mən bilirdim o harada işləyir, onun işi nə qədər çətindir. 18 il idi ki, o hərbədə idi. 18 il o xüsusi təyinatlıların kəşfiyyatçısı idi. O qədər sevirdi öz işini, o qədər, hətta ora oxumağa gedəndə o mənə məktub yazdı. Mama, bu mənim şansımdır. Mən bu şansdan atqaz eləmək, heç vaxtı... O rus dilli idi, ona görə rusca yazırdı həmişə. Atqaz eləməyəcəm belə. Sonra getdi, oxudu, mən heç vaxtı onların istəklərinə qarşı çıxmamışam. Dedim, oğlum, ged, Allaha sənə əmanət eləyirəm. Getdi, çox sevirdi öz işin, həddindən artıq. Ancaq danışmağı çox sevməzdi. Həmişə baxardım ağzına ki, Cəmal bir kəlmə danışdıydı, nə olardı bir kəlmə danışardı? Elə sual verəndə başını aşağı salırdı. Ondan başqa heç nə danışmazdı. Niyə belə suskunuydu? Sevməzdi. Onun işi o idi. O danışmağı... Siz işi ilə bağlı suallar verdiyiniz zaman ondan bağlı danışmırdı. Evə gələn kimdə biz rayonda yaşayırıq, Neftçalada yaşayırıq. Evə gələrdi, həmişə otobusqaya çıxanda məzuniyyətə gəlirdilər, qalırdılar. Çox, ayın yarısı hesab ölün ki, nə vaxtı fürsat olan kimi evə gəlirdi ailə bir hamısı. Oradan çıxanda, evdən çıxanda Sumqayıtdan deyirdim, amma paxlava pişir, çoxlu gəlirəm. Mən sırazı pişirirdim ki, o gələcək. Xoşlayırdı. Gələn kimi bütün qohumları soruşurdu. Nənə gilə gedimsən, dayı gilə gedimsən, hamısını bir də sorum. Amma qohumlara tez-tez dəymək lazımdır. Namaz qılırdı, oruç tuturdu. Heç vaxtı bir gün o namazın, orucun qoymazdı də qalsın obri günə. Heç vaxtı qoymazdı, hamısının vaxtı vaxtında. Ramazan aylarında deyirdi ki, mama gəl Sumqayıta bir yerdə orucumuzu tutaq. Mən elə o qədər sevinirdim. Ha, o Sumqayıtda yaşayırdı, siz Neftçalada qalırdınız. O Sumqayıtda yaşayırdı, mən Neftçalada yaşayıram, bəli. Bax, belə idi o. İndi siz gəlmişsiniz yəqin ki, Sumqayıta. İndi biz gəlmişik Sumqayıta, uşaqların yanında yox, hələlik, orada yox. Belə, nə deyim, o qədər mən onun haqqında, o Moskvada paradda iştirak elərdilər 2011-ci ildə. Sonra liçədə nə qədər parad olub Azərbaycanımızda, hamısında olar iştirak eləyib. Özlə ki, maşallah, hündür boylu. Bəli, xarici ölkələrdə olub, Türkiyədə, Türkiyənin bütün ölkələr, hamısında paraşüt... Bax, bu hərbiyə sevgi onda haradan yaranmışdı? Var mı nəslinizdə, kökünüzdə belə hərbiçilər? Yox, hərbiçi yoxdur. Mənim bibim oğlu şəhid olub Murovda, itkin düşüb. 90-cı illərdə, birinci Qarabağ müharibəsində. 94-cü ildə, həm də bacımın yoldaşıdır. O da, bacım da iki də uşaqla qalmışdı. İki də uşağın böyüydü, Allaha şükür. Cəmal uşaqlığına, biz Rusiyada yaşamışıq. O atası həmişə, oğlanın otaqlarına atası həmişə o üçün iqruşqalar alırdı. Ancaq belə tüfəngilər, silah, susat, tanklar cürbəcür. Onun otağında hamısı tirər idi, hamısını atırdı, nətər atmaq lazımdır. İnanırsınız ki, bizim qonşumuz əskərlikdən gəlmişdi. O davı eləyirdi ki, sən ged o qonşunun papağını al, ata mətsin. Mən o başıma qoyum, onunla baxçıya gedim. Əskər papağı xoşlayırdı. O qədər vətəni sevirdi. O elə Azərbaycana gəlməmişdi. Sonra biz neçə illərdən sonra gəldik Azərbaycana, o Azərbaycan dilini bilmirdi. Gəldi, gördü ki, orada hamı Azərbaycanca bizdə danışırlar. Mama, bunlar nə danışırlar? Deyirəm ki, oğlum, biz Azərbaycanlıyıq. Bax, görsən, burada hamı Azərbaycanca danışır. O, iki aya, üç aya Azərbaycan dilini öyrəndi.
Sonra biz getdik gədə, məzuniyyətdən qayıtdıq, o şey başladı orada Azərbaycanca. Və orada da nə qədər elədiniz, Rusça danışmadı, ancaq Azərbaycanca. Danışın, bilən Cəmal ayıbdır, bizə baxırlar mağazada, məsələn, avtobusda. Hamı deyirdi ki, gör necə yaxşı uşaq iki dənə dil bilir, gör necə siz gözəl ailəsiz belə. Deyirdi ki, mama, mən Rus deyirəm, mən Azərbaycanlıyam, mən Azərbaycanca danışacağım. O belə idi, həmişə mübarizə aparırdı. Deyirdi ki, mama, Azərbaycan sonunda can sözü gəlir. Qoy mənim adım da Cəmalcan olsun. Sən mənə can Cəmaldır. O, bax, bir dənə mənim sözümdə o, belə başqa şey ola bilməz. Həmişə belə deyirdi. O qədər xoşu gəlirdi belə şeylərə, çox sevirdi. Bir dəfə onun bağçada onun yoldaşı, oğlan var idi, 6 yaşlı, 7 yaşlı uşaqlar idi. Demişdi ki, Azərbaycanda hər yer səhralıqdır. Sən Azərbaycanlısan, orada səhralıqdır. Gəldim onu bağçadan götürməyə, deyir ki, mama, Tolya Muzikantov mənə deyir ki, Azərbaycan hamısı səhralıqdır. Onun atası polisdir, onun atası gələndə sən ona deyən ki, bizdə səhralıq yoxdur, Azərbaycan gözəldir, ora bizim vətənimizdir. O qədər o vətəni sevirdi. O qədər çox sevir, vətənpərvər idi, dostluqda möhkəm idi. Siz inanırsınız ki, onun yoldaşları, məktəb yoldaşları, sinif müəllimləri ondan ötürü nə qədər indi gözyaşı tökülürlər. Hə. Onlar bizi bir gün tək qoymayıblar. Hə. Yoldaşlar, dünən saat 5 olardı, 6-nın yarısı mənə zəng elədilər ki, təbrik edirik, Cəmal vətən müharibəsi qəhrəmanı oldu. Mənim xəbərim yox idi, çünki mən baxmıram, ondan sonra mən... Televiziyada açıb baxmıram mən. Bir də gördüm ki, hamı gəldi bizə. Elə qələbə günü görüyürüz ayın 8-i noyabrda. Saat 8-in yarısında bizim küçəmizdə atası o üçün elə gözəl bayraqlar ucaldıb qapının yanında, kənd evində yaşayırıq da biz. Onun dostları onun üçün elə gözəl lövhə düzəldiblər, qapımıza vurublar. Biz açdıq qapını, gördük qapıda nə qədər adamlar dayanıblar. Hamı bizi təbrikə gəlib ki, Cəmalın qanı yerdə qalmadı. Bəli. Amma onun döyüş yoldaşları gəldi bizə, dedilər ki, Cəmal özü öz qanını alıb. O qədər igid idi, o qədər qəhrəman idi. Xarici dilləri bilirdi. Yorğun gəlirməyinə baxmayaraq, idmançı, gözəl idmançı, onun boks müəllimi hər gün zəng eləyir, Sumqayıtda yaşayır, sağ olsun, gəlir, yoxlayır, hamısını... Allah qəni-qəni rəhmət eləsin. Təbii ki, ağız dolusu danışırıq. Atam, mən baxıram, bayaqdan susqun oturmuşsunuz. Hətta bəzən özünüzdən bir ixtiyar belə qamət gedir. Amma sizin qəddinizi dik tutacaq bir oğul dünyaya gətirdiniz, bizə bəxş elədiniz, bu vətənə qurban verdiniz. Qəddinizi həmişə dik tutun, başınızı həmişə dik tutun. O artıq tək sizin ailənin övladı deyil. Bəli. Bütün Azərbaycanın övladı. Tamamilə doğrudur. O sevdiyi Azərbaycan sonunda can dediyi Azərbaycanı soy adında aşır. Artıq o bayraq qədər müqəddəsdir. Bəli. Dövlətimiz vətən qədər müqəddəsdir. Və cənab prezident onu dövlətimizin ən ali mükafatı vətən qəhrəmanı mükafatı ilə təltif etdi. Dünənləri şəhidlər daimi yaşayacaqdır. Bəli. Hamımız dünya görmüşük və bu dünyada 1941-45-dən bəri nə qədər insanlar dünyadan gedib. Mehdi Hüseynzadə əbədidir, həmişə gəncdir. Həzi Aslanov əbədidir. 18-ci ilin şəhidləri əbədidir. Bəli. İbrahim müəllim Şirin Mirzəyevdən və onun silahı arkadaşlarından, dostlarından Bəli. Bir kitab yazıb. O, bilir, o Qarabağ müharibəsi. Qarabağ müharibəsinin ilkin illərindən bəri milyonlarla Azərbaycan vətəndaşı bu dünyadan gedib. Amma biz həmişə onları... Xatırlayırıq, həmişə doğrudur. Əziz bacılarım, qızlarım, siz daima bu ölkədə başı dik alın açıq gəzəcəksiniz çıxışınızda qeyd etdiyiniz kimi. Sizin atanız Azərbaycanın birinci vətəndaşıdır. Bəli. Ölkədə ən böyük status şəhiddir, sonra qazdır. Bəli. Ondan böyük status yoxdur. Tamamilə doğrudur. Biz davam eləyəcəyik. Və sizin nəsil üçün, bütün xalqımız üçün fəxarət. Tamamilə doğrudur. Biz davam eləyəcəyik və atanız təkcə sizin atanız olmadı. Atanız hamımız üçün qardaş oldu. Artıq bundan böyük xoşbəxtlik ola bilməz ki, sənin atan hamının qardaşıdır, hamının dostudur, hamının evindədir. İndi milyonlarla insanlar bizi izləyir və sənin atanla hamı fəxr eləyir. Biri var sənin atanla təkcə sən fəxr eləyəsən ki, o sənin atandır, sənə gözəl geyimlər alır, gəzməyə aparır, yaxşı atadır. Biri də var sənin atanla bütün xalq fəxr eləsin.
Elə mi? Sizə qurban olum. Qısa fasilədən sonra davam edəcək. Azərbaycanın milli qəhrəmanları General-Mayor Polad Həşimov, Polkovnik İlqar Mirzəyev bizim qürur yerimiz. Əbədi yaşayacaq vətən oğulları. Bu tarixi günün sevincini onların doğmaları ilə bölüşəcəyik. Və davam edirik əziz tamaşaçılarımız. Birazdan böyük bir fasiləmiz olacaq. Xəbərlərə baxacaqsınız, ATV Xəbərə. Ancaq biz hər dəfə sizə o igidlərimizi, o qəhrəmanlarımızı təqdim etməklə, onların ailələrini təqdim etməklə həm də öz bir proqram olaraq öz borcumuzu yerinə yetiririk bu məqamda. Və bir neçə bilirsiniz ki, şəhid ailələrinə də həm də dəstəklərimiz də var. Biz bunu etməliyik, biz bundan... Belə deyək də, bunu özümüzə bir vicdan borcu bilərək icra edirik. Çünki həqiqətən də o insanların hamısı məhz bizim üçün, bizim sabahımız üçün, bugünkü aydın sabahımız üçün, övladlarımızın, biz hər zaman deyirdik ya, baxın, başımızın üstündən bu qara bulutlar çəkilsin inşallah. Bax, o qara bulutları çəkən insanlardır bu şəhidlərimiz, qazilərimiz, əskərlərimiz, ordumuz. Bax, onlara biz hər zaman boşluyuq. Onlara nə qədər xidmət etsək, onlara nə qədər belə deyək də, dəstək olsaq, yanlarında olsaq, yenə də azdır. Və bizim Ləsən komandası olaraq bir şəhidimizin də balasının bir arzusu vardı. Bunu sizə söyləyəcəyik irəliləyən dəqiqələrdə və o arzusunu bircə kəlmə dilinə gətirdi və bizim Ləsəndən səsi eşidildi və icra olundu. Şükür Allaha bugünə. Və ki, bax, bu şəhidimizin balasının arzusu ürəyində qalmadı. Söhbət kimdən gedir, nədən gedir, bunu biləcəksiniz. Amma indi hal-hazırda istəyirəm studiyamızın digər bizə şərəf verib gələn qonaqlarını sizə təqdim edim. Azərbaycanın milli qəhrəmanı. Bilirsiniz ki, dünən bu adlar təqdim olundu həmin o dəyərli oğullarımıza. Şəhid polkovnik İlqar Mirzəyevin ailəsi bugün studiyamızdadır. Salamlayıram sizi. Bir daha başımız sağ olsun deyirəm, bir daha qürur duyuruq İlqarımızla, İlqarlarımızla. Bax, onların qoyduğu tərbiyənin davamçılarıdır bugün o əskərlərin şücayəti. Onların nümunəvi davranışının bugün biz davamını görürük. Məhz mən onlardan orada çəkiliş eləyəndə, onların deməli əskərləri ilə danışanda, ailələrinə gedib kəndlərində, yaşadıqları yerdə müsahibələr alanda istər Anar Novruzovla bağlı, istər Polad Həşimovla bağlı, istər İlqar bəylə bağlı. Hər kəsin bir sözü var ki, hər kəs onları bir pənah yeri, bir ümid yeri, bir sözünün kəsəri olan bir insan kimi, yəni vur gidi deyirlər el dilində, anamız onu daha yaxşı bilər. Vur igidi, yəni yanına həmən qaçardılar ki, bizim belə bir qayğımız var, bizim belə bir problemimiz var. Onların qoyduğu nizam-intizam bugün Azərbaycan ordusunda nümunəvi olaraq görsənir, bariz nümunədir. Və bugün studiyamızda İlqar bəyin anası Gülnarə Mirzəyeva studiyamıza gəlibdir. Gəldiyinizə görə minnətdaram. Çox sağ olun, çox təşəkkür edirəm sizə. Və Rafael Əsədulov bugün studiyamızdadır, onun qardaşı. Belə deyəcəm bugün sizə, onun qardaşı. Çünki onun qardaşı, bilirəm ki, cismən olaraq bir qardaşı, bir anadan, bir atadan qardaş olma, amma siz ona hər zaman qardaş olmuşsunuz, qardaşsınız və həmişə də qardaş olaraq qalacaqsınız. Elvin Mirzəyev studiyamızdadır, İlqar Mirzəyevin oğlu və Gülnarə Mirzəyeva bugün studiyamızdadır. Bacımız, xoş gəldiniz. Xəbərlərimizdən sonra həmən sizlə söhbətimizi davam etdirəcəyik. Xalqın sizin danışığınıza, bir qəhrəman anasının nitqinə, oğlunun, qızının danışığına, qardaşının danışığına acılığı və ehtiyacı var. Qısa bir fasilədən sonra davam eləyəcəyik. Azərbaycanın milli qəhrəmanları General-Mayor Polad Həşimov, Polkovnik İlqar Mirzəyev bizim qürur yerimiz. Əbədi yaşayacaq vətən oğulları.
bu tarixi gün sevincini onların doğmaları ilə bölüşəcəyik. Və biz davam edirik. Hal-hazırda növbəti bizə şərəf verən gələn qonağımızı da sizə təqdim etmək istəyirəm. Səmaya xanım, Səmaya anamız, bizim milli qəhrəmanımızın anası, Polad Həşimovun anası bugün studiyamızdadır. O da bizə gəldi. Mən təşəkkür edirəm. Bugün o vaxtı, imkanı hər birinizə, əziz qonaqlarımız, hər birinizə təşəkkür edirəm ki, o vaxtı, imkanı bilirəm ki, qapınız dolub daşır. İnsanlar hər gün sizin evlərinizə gəlirlər, qonaq gəlirlər, ziyarətə gəlirlər. Eviniz ziyarətə çevrilibdir. Eviniz bir məbədə çevrilibdir. Eviniz bir ocağa çevrilibdir. Hər kəs bugün o ocaqdan sanki ilham alır. Necə ki, bu qədər oğullar sizin balalarınızdan ilham aldı. Sizin igidlərinizdən ilham aldı. Sizin atalarınızdan ilham aldı. Və o döyüş meydanına hər dəfə bir o topu qoyub atanda adlarını çəkərək onu qoyub atdılar. Hər dəfə atanızın və sizin oğlunuzun adını çəkərək o döyüşə girdilər. Və onların şəhid olması, onların deməli, rəhmətə getməsi bu qədər insanları ruhlandırdı. Bu qədər insanlara ilham verdi, döyüş əzmi verdi. Biz meydanda olmalıyıq, dedi. Onların adına layiq olmalıyıq, dedilər. Həqiqətən də siz təkcə öz oğlunuzla, belə deyək də, öz oğlunuzu bu cürə böyütmədiniz. Siz eyni zamanda bu qədər oğulları öz oğlunuz kimi böyütdünüz. Mən istəyərdim ki, analarımız, anam, bəli. Can, bir daha bu milli qəhrəman alması münasibəti ilə hər iki ananın da düşünürəm ki, ürəkləri şaddır. Heç olmasa o ağrılarının üzərinə bir su səpildi. İstəyərdim eşidək sizi, dinləyək sizi. Müharibə dövründə 44 gün mən bizim prezidentimizin çıxışlarını dinləyirdim. Çıxışların birində dedi ki, mən nə zaman nə edəcəyimi özüm bilirəm. Dünənki sərəncam da nümunə oldu bu sözə. Bu sərəncam mənə həm kədər, həm qurur, həm sevinç bağışladı. Kədərləndim ona görə ki, nə Polad oğlum, nə İlqar oğlum bugünkü günü görmədilər, qulaqlarını eşitmədilər Qarabağın azadlığını. Bugünkü gözəl paradı bizim qələbəmizi. Ancaq bu yolu açan bunlar oldular. Səbəbkəri bunlar oldular. Cəmaat bunların qisasını almaqdan ötürü həmrəh oldular, birləşdilər, bir yumruq oldular prezidentimizin arxasında. Dedi bunların mütləq qisasını almalıyıq, qanını yerdə qoymamalıyıq. Dövlətimiz, ordumuz böyük itki itirdi. Polad Həşimov kimin generalı, İlqar Mirzayev kimi artilleri rəisi. Bunlar bütün Azərbaycanda adlı sanlı igidlər idilər. Vətənpərvər, vətənini anaz kimin qoruyanlar, əskərini oğul kimin qayğısına qalanlar idilər. Qurur da duydum ona görə ki, bu igidlər Azərbaycanın torpağının bərpəsi uğrunda qəhrəmancasına döyüşdə həlak oldular. Öz canlarından artıq istədiyi vətənin uğrunda. Sevinci də ona görə duydum ki, həmin dünənki sərəncam
qəhrəmanlarımıza milli qəhrəman adı veriləndə prezidentimiz o dəmir yumrağınla rəşadətli Azərbaycan ordusunun gücü ilə bir də düşmanın başına möhkəm sarsıdılır, zərbə indirdi. Onunla da düşmanın belini qırdı, onları məhv etdi. Doğrudur, bunlar bu günü görmədilər. Ancaq bizim ordumuza, xalqımıza gözlərinə ışıq verən bunlar oldu. Bəli. Qollarına qüvvə verən bunlar oldu. Bu qələbəmizin səbəbkəri bunlar oldu. Tozdan Qarabağa yol açdılar. Bəli. Nəinki ordu 10 yaşından 80 yaşına qədər bütün Azərbaycan milləti, qadınlı, kişili, hamısı ayağa qalıqdı. Hamısı dedi, belə igidlərin qanını yerdə qoymamalıyıq, bunların qisasını almalıyıq. Elə də elədilər. Mən istəyirəm bizim prezidentimizə, Azərbaycanın rəşadətli ordusuna minnətdarlığımı bildirəm. Bunlar Nənkin İlqarla Poladın bütün şəhidlərin qanını yerdə qoymadılar, qisasını aldılar. O şəhid olan cavanlar, hamısı mənim evladımdır. Hamısına eyni cür yanıram. Minnətdaram bu gözəl, şərəfli, özlərinə layiq olan adı verildi bu iki qəhrəmana. Çox sağ olun. Təşəkkür edirik. Biz davam eləyəcəyik. O qədər, belə deyək də, bütün ehtiva elədiniz, o qədər əhatəli danışdınız ki, bircə yerdə səsinizin tonu düşdü, o sevinirəm sözünü deyəndə. Qürurlanıram dediniz, əzəmətlə dediniz, ağrıyıram dediniz, belə o gür səslə dediniz, amma sevinirəm biraz ehtiyatla, o qədər belə həssaslıqla dediniz ki, sevincliyəm sözü çox belə zəif gəldi, o da başa düşüləndi. Bu da bir ana həssasiyyətidir. Burada bir o ananın ürəyini biz eşitdik orada, ana ürəyini eşitdik, ana səsini eşitdik orada biz. Və bugün bizim doğrudan da sizin oğullarınız bu yolu özləri seçmişdilər. Bu qəhrəmanlar, bilirsiniz, özləri seçdilər bu yolu, özləri sevdilər. Onları bu yola heç kim cəlb eləmədi, heç nə dartmadı. Baxırıq yaşayışa, nə maddiyyat onları ora cəlb eləyibdi, nə pul onları cəlb eləyibdi, nə varlı bir həyat. General adam, adam səngərdə, polkovnik adam, adam səngərdə öz əskəri ilə bərabər, o səngərin içərisində onun qabından çörək yeyir, onun qabından su içir, onunla bərabərdir, onunla bərabər yatır, durur, ona hiss elətdirmir ki, mənim çiynimdə nə qədər ulduz var, sənin çiynində heç bir ulduz yoxdur, deyir. Burada çiyin söhbəti getmirək, orada söhbət ondan gedir ki, hamımızın çiynində vətən yükü var. Yəni. Ulduz yox, vətən yükü. Bəs məhz generalın və bax bizim dəyərli polkovnikimizin simasında biz hiss elədik ki, ulduz anlayışı yoxdur çiyində. Yəni, vətən, torpaq anlayışı var çiyində. O çiyində vətən yükü var. Ulduz yox. Bax o generalımız onunla sübut elədi onu. Sübut elədi ki, bəli, vətəni qaldırmışıq çiynimizə. Bu torpaq çiynimizdədir. Və bugün parada siz gedə bilmədiniz, amma sizin ailəniz paradda oldu, iştirak etdiniz. Siz evdən İlham getmişdi, qardaşı bəli, getmişdi bəli, Polat Həşimovun. Siz seyr eləyə bildinizmi? Evdən seyr elədi. Belə də arada kəsilirdi belə ki, evə qonaqlar gəlirdi, onları da qəbul eləmək lazımdır. Parada da baxmaq lazımdır. Yox, mən dedim, axşam əgər qonaq olmasa, mən otururam saat 10-da, baxaram parada. Elə seyr elədim parada. Və dünənki verilən qərar? Dünən, sağır açığım deyim, mən elə bir
4 aydır televizora baxa bilmirəm. Əsəblərimlə əlaqədar olaraq. Başa düşür. Bilir. Axşam mənə Poladın dostları zəng elədi. Onlar ağlaya-ağlaya mənə göz aydınlığı verdilər. Daha doğrusu telefonda həm onlar ağladı, həm mən ağladım. Amma ağlaya-ağlaya da varsa, mən onların göz aydınlığını qəbul eləməliydim. Çünki Polad məndən inciyərdi ki, ana sən mənim dostlarıma cavab vermədin. Ona görə. Və sonra uşaqlar televizor açdılar, televizorda qulaq asandı. Ali baş komandanımız bu qərarı verəndə mən baxdım, həm qürurlandım, həm də qəlbim sınıq kimi. Ali baş komandanımıza mən çox sağ olsun deyirəm. Başda bizim qardaş ölkəmiz Tayyip Erdoğan qardaşımız, bizim qardaşlarımız da olar. Bəli. O olmaqla hamısına çox sağ ol deyirəm. Və İlqar Mirzəyevə, Polad Həşimova milli qəhrəman adım verilməyin daha doğrusu televizorda eşidəndə mən öz hünkürtümü özüm saxlaya bilmədim. Həm sevindim ki, bizim xalqımız qələbə qazanıb. Bizim şəhadətdə qürurlu ordumuz qələbə qazanıb. Bu, bizim uşaqlarımızın, daha doğrusu İlqar Mirzəyevin, Polad Həşimovun yox, onlarla bərabər, orada canlarını fəda eləyən oğlanlarla bərabər iyul ayının 14-də. Bunlar hamısı, ümumiyyətlə bütün şəhidlər bircə-bircə gözümün qabağından keçdi, o cümlədən onlar hamısı gözümün qabağından keçdi və mən bütün ordumuza çox sağ olsun deyirəm, qürurlu ordumuza, bizim döyüşkən, qəhrəman oğlanlarımıza çox sağ olun deyirəm. Şəhidlərimizə Allah rəhmət eləsin və onların analarına, bütün şəhidlər, hamısı biz analarındır. Hamısına Allah rəhmət eləsin. Bizim qazilərimizə Allah can sağlığı versin. Mən qazilərimizi çox görürəm, evdən heç ara getmirəm. Amma qazilərimiz xəstəxanadan çıxdıqca hamısı bircə-bircə biz generalımızın evinə gəlmişik. Biz generalımızın evinə gəlmişik. Səni inandırım ki, bir-bir xəstəxanadan çıxdıqca 3-3, 4-4, 5-5 hamısı bütün qazilər gəlirlər. Hansı ki, bir dənə o ayaqlar olmayan oğlan. Çıxa bilmirlər. Biz 4-cü etajda yaxşı görürük. Çıxa bilmirlər. Mən onların hamısının qabağında baş əyirəm. Poladın anası kimi. Və yenə də deyirəm. Prezidentimizə deyirəm Allah canını sağ eləsin. Sağ olsun. İyin 14-ü hadisələrindən sonra bizim Azərbaycanımızın qəhrəman oğlanları hər biri deyim sənə gündə 200-300 nəfər deyim sənə. Bəlkə azdır. Bunlar hamısı bircə-bircə gəlirlər. Amma sən bizə demən ki, qalxın ayağa, Qarabağı azad eləyir. Könüllülər. Amma mən onlara deyirdim ki, mənim balam səbirli olun. Ham o səbirli olun. Bizim Ali Baş Komandanımız var. Yəqin ki, o nəyəsə fikirləşir. Gün o günə gəldi, çatdı ki, sentyabrın 27-sində Ali Baş Komandanımız əmr verdi bizim ordumuza, bizim qəhrəman oğlanlarımıza getdilər, vuruşdular, Qarabağımızı azad elədilər. Yağı düşmandan azad elədilər Qarabağımızı. Qarabağ bizim özümüzün idi. Ermənin də öyle idi ki, orada. Bizim özümüzün torpağımızı, öz balalarımız, onların hamısını balalarımız deyərək, azad elədilər, bayrağı Şuşaya sancdılar. Və oradan bayrağı Şuşaya sancdıqca, hər dəfə top atdıqca, zəng eləyirlər, mən telefon nömrəm hamısında var. Ana, sən qulaq as. Sən qulaq as. Atdıqca deyirlər də, Polad al. Poladın adından atırıq bu topu. Poladın adından gedirəm, döyüşə girirəm. Poladın adından girirəm, döyüşə. Çünki Polad həmişə deyirdi. Hər dəfə mən ona deyəndə, Polad, dəstə aprel döyüşlərində o yaralanandan sonra mən onu çox məcbur elədim. Mən balam, dəstə daha. Çıx, mən daha xəstəyəm, dözə bilmirəm, çıx. Deyir, ana, yox. Bayrağı Şuşaya sancıb gələcəm. Mən bayrağı Şuşaya sancmalıyam ana. Mən xalqımı azad eləməliyəm. Mənim xalqım azad yaşamalıdır. Sən ona çıxmırsan,
evdəsən, amma mən ordudayım, mən xalqın arasındayım. Xalq deyir, Qarabağ azad olmalıdır. Mən Qarabağımı azad eləməliyim. Ana Allah qoysa, xalqımın arzusunu yerinə yetirib, bayrağı Şuşaya sancıb, sonra çıxıb gəlib sənin yanında oturacaq. Polat hər dəfə bunu deyir. Mənim balam, bayraq sancıldı. Şuşaya da, Qarabağa da, bayraq sancıldı. Büyüncə millətimiz parad elədi. Qoy bizim cəmaatımız həmişə bayram eləsin, parad eləsin, bizim oğlan. Ancaq mən paradda Poladı görə bilmədim. Ey vaxt, Poladı görə İki gün bundan öncə mən getdim. Xəstəxanadan daha doğrusu çıxıb gəlirdim. Dedim, oradan aparım, məni gətirdilər. Mən hər dəfə məzara gedəndə seçməmişəm. Bu İlqar müəllimdir, bu Polad. İkisində birinci İlqar müəllimin məzarı ziyarət eləmişəm, sonra Polada getmişəm. Mən orada Poladın məzarının üstündə bir topu məktub gördüm. Sən inanmırsan buza. Bir dənə qəzet gördüm. Kim bir axan qəzetiydi, park qoymuşdular orada. Bir də məktublar gördüm. Yəqin ki, onu Polad istəyən uşaqları aparıb qoymuşdur. Hamısı Polada yazılmış məktub? Bəli, bəli. Tamam, toparlayın. Polada yazılmış məktublar. Əslində, Zar müəllim, bu vətəni ana vətən kimi müqəddəsləşdirən... Mən istəyirəm, Qısa bir fasiliyə ayrılaq, sonra davam eləyək. Həm də anamız da özünü toparlasın. Su gətirmişsin. Biz davam edirik tamaşaçılar və mən istəyərdim ki, bizim milli qəhrəmanımız İlqar Mirzayevin ailəsi ilə də söhbətimizi davam etdirək. Bax, milli qəhrəman övladısınız. Hansı bir duyğu var içinizdə? Nələr yaşayırsınız? Bu, həqiqətən də ifadə olunmaz bir sevincdir. Atam onsuz da mənim üçün hər zaman qəhrəman olub və o xalqın qəhrəmanıydı. Və dünən bu xəbəri eşitmək həqiqətən çox sevindirici oldu bizim üçün. Yəni, o atam və Polad Həşimov layiq olduğu adlara qovuşdular. Yəni, həqiqətən də bu zəfər yoluna, zəfər yolu onlarla başladı. Və onların əskər və zabitləri bu zəfəri əldə elədilər. Atanız istəmişdi siz bu peşəni seçəsiniz, indi çalışdığınız, bəli. Bax, indi oxuduğunuz sahəni. Bəli, əslində valideynləri mənə kömək eləmişdilər ixtisas seçimində. Və mən bu ixtisası seçəndə atam çox sevinmişdi, həddindən artıq. Hətta mən xaricdə oxumağı planlaşdıranda belə, yəni mənim ən böyük dəstəkçilərimdən olmuşdu atam. Xaricdə oxumağınıza razılıq verirdimi? Bəli. İstəyirdi? Bəli, çox istəyirdi. Gedəcəksiniz, yəqin ki, davam etdirəcəksiniz. İnşallah, onun atama verdiyim sözdə o. Və onu reallaşdırmaq üçün əlimdən gələni eləyirəm hal-hazırda. Olar, olar. Məsələ səs yazıcılar vardır. Biz onu təqdim edəcəyik. Bax, bugün paradda iştirak etdiniz. Nə hisslər keçirirdiniz o paradda? Nə hansı duyğunu yaşayırdınız? Siz bu 6 aya yaxın bir müddət ərzində yaşamadığınız bir duyğu qalmadı. Ata etkisi, bir qəhrəman etkisi eyni zamanda. Siz təkcə ata kimi deyil idi İlqar evdə, həm də bir qəhrəman idi. Həm sizin idealınız idi bir ata kimi, həm də ümumilikdə xalqın bir qəhrəman idi. Yaşayan qəhrəmanlar olublar bu insanlar. Yaşayan qəhrəmanlar, seçilmişlər. Və sonra ardından müharibə, müharibədən sonra bizim ard-arda torpaqlarımızın azad olunması, atanızın şərəfinə atılan o güllələr, toplar, o mərmilər, o qisas hissi, duyğusu, hər şeyi bir anda yaşadınız və sonda paradda hansı duyğunu yaşadınız? Paradda həqiqətən çox sevincliydim. Dünən
həm bu sərəncamın imzalanması, həm Milli Qəhrəman adının verilməsi, həm bugünkü parad məni iki qat sevindirdi. Həqiqətən o xəbər mənə gələndən sonra evdə qala bilmədim artıq. Sevincimdən bütün hamıya dedim ki, ataya Milli Qəhrəman adı verildi. Ata bizim fəxrimizdir, onsuz da mənim fəxrim idi. Təbii. Mən onun hər zaman qürur duymuşam. Mən həmişə onun adını uca tutmağa çalışmışam və tutacağım. Mən həqiqətən çox fəxr hissilə baxırdım parada. İlk çalışırdım daha yaxından izləyə bilim. Çünki mənim atamın, bütün şəhidlərin, döyüşçülərimizin əziyyəti var orada. Mən bunu daha yaxından görmək istəyirdim. Və buna nail oldum, mən gördüm. Mən o texnikaları gördüm. Atam artilleriyacıydı. O, bəzi oradakı texnikalarına məni artıq tanış eləmişdi. Ətrafındakı dostlarıma həmin o texnikaların adlarını deyirdim. Əmin, bəzən əgər bilirdimsə, bildiyim olsa atış məsafəsini deyirdim. Belə məlumatlandırır. Nəqiqətə mənim üçün bir qürur idi. Bir artilleriyacı, bir qəhrəman oğlu olmaq mənim üçün bir fəxirdir. Ata öz şücayətini xidmət illərində göstərmiş. Aprel döyüşlərində göstərmiş və son vəzifəsini Tovuz döyüşlərində icra etmişdir şərəflə, şəhid olaraq. Və bugün cənab prezident ona layiqli adını təqdim elədi, Polad Həşimovla birlikdə. Onların döyüş yolu bir tarixdir, bir fəxirdir, məktəbdir, bir məktəbdir. Mən hər ikisindən, mən bütün şəhidlərimizlə fəxr edirəm. Mən bütün qazilərimizlə fəxr edirəm. Mən yenə deyirəm, bizim hamımız onlara borcluyuq. Təbii. Hər bir şeyimizi. Nə olursa olsun. Baxın, çox maraqlıdır ki, ailədə hər ikiniz elə ixtisaslar seçmişsiniz ki, siz filologiyanı, siz də memarlıq İnşaat Universitetində iqtisadiyyat sahəsi üzrə çalışırsınız. Bu atanızın, məsələn, bacınız söylədi ki, atanızın istəyirdi ki, o sahəni seçsin. Və sizin filologiyanı seçməyiniz? Bu sadəcə bir təsadüf olmuşdu, açıqını deyim. Sadəcə ata məni tam başqa bir sahədə görmək istəsə də, harada görmək istəyirdiniz siz? Hüquq mühafizə orqanlarında mənim görmək polis. Istəyirdim. Mən bir dəfə eşitmişdim. Deyirsən, polis demişdiniz, yoxsa? Bəli, fərq yoxdur. Mən ona demişəm onsuz da ki, onun yolunu davam etdirəcəm. Ancaq mən həmişə məsləhətlər verərdi, düzdür. Ancaq mən hansı seçimi etmişəmsə, o mənə... Bax, mənə bir sizlə maraqlıdır. Bəli. Məsələn, görürsünüz ki, bir ailədə bir insan bir sahə üzrə o qədər mükəmməl olur ki, milli qəhrəmandan o tərəfə kim var ki? Şəhiddən o tərəfə kim var ki? Deyilmi? Yəni, milli qəhrəmana qədər atanız gəldi, çıxdıdır. Bəzən insanın içərisində belə fikir olur ki, görəsən mən ora qədər çata bilərəmmi? Bəlkə heç o sahəni yox, başqa bir sahəni seçim. Yəni ki, o sahə bir evdə bir insanın var da, yəni toxunulmaz bir yeri var. Belə bir fikir gəlir ağlınıza hərdən, yoxsa yenə də düşünürsünüz ki, yox, o yolu davam etdirmək deyə? Atam həmişə məni çağıranda qəhrəman oğlum çağırırdı. Bu söz nə vaxtsa gerçəkləşəcək inşallah. Onun kimi mən də qəhrəman olacam, onun kimi bir insan olmağa çalışacam. Gözəl insanıydı, savadlı insanıydı, savadlı qadrıydı. Hamı onunla fəxr edirdi. Mən onun ruhu qarşısında sözüm var ki, mən sənin yolunu şərəflə davam etdirəcəm. İnşallah. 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 İlqar bəy, mən istəyərdim ki, daha doğrusu Rafael bəy, çox üzr istəyirəm. Rafael bəy, istəyərdim sizlə də söhbət edək. Siz də birinci Qarabağ müharibəsində iştirak etmişsiniz, divizyon komandiri olmuşsunuz, ehtiyatda olan polkovnik leytinansınız. Və mənə maraqlıdır, bax, İlqar haqqında sizdən eşitmək. Oğul tam başqa, qız tam başqa, ana başqa, amma siz həm də bir hərbiçi kimi istəyərdim ki, bax, onun haqqında bizə danışasınız. Və ümumiyyətlə, o dövrdəki döyüşlərlə bugünkü abuhavanın bir müqayisəsini də yaşamış bir insan kimi istəyərdim ki, bax, bunu sizdən eşidək.
Çok sağ olun. İlk önce ben bütün Azerbaycan halkına, başta Ali Başkomandan olmakla göz aydınlığı veririm. Bugünkü büyük zəfərə göre. Bütün şehit analarının, qazi analarının karşısında baş əyirəm. Onlar bu günü bize yaşattı. Sağ olsun Ali Başkomandanımız, müzəffər ordumuz bu günü bize onlar kismet elədi. Bəli, mən birinci Qarabağ savaşında iştirak eləmişəm. Orada yaralanmışam. Mən bilirəm bu müharibə nə deməkdir, səncər nə deməkdir, döyüş nə deməkdir, itki vermək nə deməkdir. O vaxtı bizim, açığı deyim ki, qəhrəman oğullarımız olduqca çox idi. Bəli. Döyüşə gedən, vətən uğrunda özünü oda atan. Sadəcə bizim Ali Başkomandamız yox idi, rəhbərimiz yox idi. İgid oğullarımız olduqca çox idi. Dəmir yumruq yox idi. Dəmir yumruğumuz yox idi, bəli. Tamamilə düz vurularız. Ancaq bugünkü gün həmi ordumuz Ali Başkomandanın qayğısı nəticəsində böyük inkişafa nail oldu. Təlimlər, gecə-gündüz təlimlər. Bəli. Türkiyə ordusundan bircə təlimlər, xarici ölkələrdə zabitlərimizin təhsil almağı, o təlimlərin böyük önəm oldu, böyük təməl oldu ordu üçün. Və bugünkü nəticə göz qabağındadır. Bəli. Mən o sözdən qorxmuram. SNG məkanında ən savadlı zabitlər Azərbaycan ordusunda idi. İstər artilleri ixtisası, istər ümumi qoşun, istər digər ixtisaslarla. Dəfələrdən nə qədər yarışlar keçirilib və bugünə qədər keçirilir. Bizim ordumuzun əskər zabitləri önəmli yerlərdə olub, birinciliklərdə olub. Bəli. Ən uzağı üçüncü yer tutublar. Bunlar hamısı bizim zabitlərimizin, generallarımızın, əskərlərimizin zəhmətidir. Mən bugünkü gün Polad Həşimovla, İlqar Mirzəyevdən gürür duyuram, fəxr edirəm. Ancaq onlardan yanaşı, vurğulamaq istəyirəm. Ümumi 12 nəfər o şəhid Tovuz hadisəsində İyul hadisəsində olan 12 nəfər şəhid. Əsas bu 12 nəfər şəhid Respublikanı ayağa qaldırdı. Bəli. Onlar yol qoydu. Düzdür, birinci yol, Allah rəhmət eləsin, milli qəhrəmanımız Mübariz İbrahimov qoymuşdu. Bəli. İkinci yolu başladı aprel döyüşləri. Bəli. Üçüncü mükəmməl yolu bu 12 nəfər şəhid qoydu. İyul hadisələri, bəli. Hələ xüsus vurğulamaq istəyirəm Poladla İlqarı. Çünki bu əfsanəvi komandirlər Respublikada tanınmış komandirlər idi, sevimli komandirlər idi. Onlar daim əskərlərin böyründə olub, səncərdə olub. Heç vaxt onlar çiyindən istifadə eləməyib. Bunlar aprel döyüşündə də göstərdilər öz icdiliyini, qəhrəmanlığını iyul döyüşlərində. Onlara döyüş nizamnaməsi icaza verirdi, döyüşü 5-10 kilometr arxadan idarə etmək. Ancaq onlar haradaydı? Düz ön xəttdə, əskərin yanında səncərdə idi. Artıq onlar yaşaya-yaşaya öz qəhrəmanlığı yolunu qoymuşdular. Doğrudur. Sağlığında qoymuşdular o iki nəfər. Doğrudur. Mən səmimi deyirəm ona. Bugünkü gün bizim Ali Başkomandamız sağ olsun. Bu səmimiyyət deyil, bu həqiqətdir. Bəli, sağ olsun Ali Başkomandamız. Bütün Azərbaycan xalqı bu qərarı gözləyirdi, səbirsizliklə. Bəli. Sevindirdi hamını, bütün xalqı sevindirdi Ali Başkomandamız. Hamının ürəyinə su səpildi. Nə gözəl, özəl nə gözəl məqamda Zaur müəllim verdi. Bəli, zəfər günü verdi. Bəli, tamamilə doğrudur. Hamımızın ürəyinə bir sakitlik gəldi, bir səbb alınması sözü var da bizim dilimizdə. Səbbimiz alındı və rahatladı hamımız ki, bax, bu insana, təbii, bayaq anamız çox gözəl bir söz söylədi. Dedi ki, mən gözləyirdim, amma cənab prezident söyləmişdi ki, mən nəyin nə zaman olacağını özüm tamamilə çox yaxşı bilirəm. Və hər şeyində bir məqamı var, bir təmtarağı var, bir təqdimatı var. Biz bunu Ali Başkomandarımızdan həm də gördük, həm də
de bir örnek aldık. O səbri, o təmkini, baxmayaraq ki torpaqlarımıza bu kadar işğalçı münasibət var idi, işğalçılıq siyaseti yürüdülürdü torpaqlarımıza karşı ve təxribatlar olurdu her defa. Bizim bax belə igid qəhrəmanlarımız o təxribatların karşısını aldılar. Canları ilə aldılar, qanları ilə aldılar, vücudları ilə aldılar. Hansılar ki bir insanlar qollarını itirib, ayaqlarını itiribdi, başları yaralanıbdı, büyük kontuziya alıblar, çox büyük stres yaşayıblar. Yəni bütün bilirsiniz burada artık qıymaq söhbəti yoxdur. İnsan için en kıymetli şey nədir? Canıdır. Bir general, bir polkovnik, bu kadar rütbəli insanlar səngərdə oturursa deməli ona canı maraqlı deyil, ona torpağı maraqlıdır. Değil mi? Bəli, bəli. Mən bayaq bir fikir söylədim. Dedim ki, vətəni ana vətən eləyən bu analarımızdır. Burada oturan analarımız elə vətənimizdir. Onlar həm də vətəndirlər. Çünki səngəri seçən, səngərdə əskərini seçən, səngərdə əskərindən seçilməyən generallarımızı, polkovniklərimizi, zabitlərimizi bu analar dünyaya gətirib, onları yetişdirib, onların, məhz onların fədakarlığı, qəhrəmanlığı sayəsində biz bu qələbəni qazandıq. Ona görə də mən həm də bu şəhid analarının, Azərbaycanın rəmzinə çevrilən bu analarımızın qarşısında baş əyirəm. Və deyirəm ki, ay analar, biz sizə borcluyuq. Bu qələbənin memarı, müəllifi həm də siz analarsınız. Bəli. Sizin ağ bir səhlərinizdə bu xalqın tarixi yaşayır. Sağ olun, var olun, qarşınızda baş əyirik. Baş əyirik ki, Polad kimi, İlqar kimi qəhrəman oğullar böyütmüşsünüz. Bəli. Və onlar böyük bir məktəb. Böyük bir məktəb, Polad məktəbi yarandı, İlqar məktəbi yarandı, Anar məktəbi yarandı, Mübariz məktəbi yarandı. Nə qədər bizim dəyərli milli qəhrəmanlarımız var ki, onların məktəbləri yarandı. Artıq onların, onları canlı görmək özü bir məktəbdir. Onların canlı görənlər bu məktəbi keçdilər. Və ona görə o döyüşdə qalibiyyət əldə elədilər. Ona görə bu döyüşdə uğur əldə elədilər. Onların yetişdirən bax bu analardır. Bax çox gözəl söylədiniz ki, bax belə analarımız, igid analarımız. Onlar bizim Məkkəmizdir, Mədinəmizdir, Kəbəmizsiz bizim sizin. Bu qələbə sizə görə qazanılıb. Məhz sizin yetişdirdiyiniz, sizin tərbiyə verdiyiniz oğullar bugün sizi də burada qoyub orada o ana vətənin uğrunda canını qurban verdilər. Bütün xalq uğrunda canlarını qurban verdilər. Öz şəxsi arzularını, hədəflərini, istəklərini bir kənara qoyub Azərbaycan adına özlərini qurban verdilər. Və tariximizin böyük bir səhifəsinə çevrildilər. Bilirsiniz, Türk dünyasında şəhidliklə bağlı, vətənlə bağlı çoxlu anlamlar var, çoxlu dəyərlər var. Türk dünyasında deyərlər ki, üç şeyə xına qoyarlar. Bir İsmail qurbanına, bir əskərə gedən əskərə xına qoyarlar ki, bu vətənin qurbanıdır. Bir də ailə quran xanımın əlinə xına qoyarlar ki, bu da ailəsinin qurbanıdır. Sizin oğullarınız xınalı doğulub. Sizin oğullarınız sayəsində bugün Azərbaycan ordusu ayağa qalxıb. Və təbii ki, bəyək biz milli qəhrəman adını müzakirəsini elədik. Polad Həşimov da, İlqar Mirzəyev də Azərbaycanın onsuz da milli qəhrəmanlarıydı. Və təbii ki, Ali Baş Komandanımız onların bir komandanı kimi, bizim silahlı qüvvələrimizin rəhbəri kimi də onların əziyyətini, onların xidmətini böyük qiymətləndirdi və onlara fəxri adlar verildi. Azərbaycanın ərazi bütövlüyü uğrunda canını qurban verən hər bir şəhid bizim üçün əzizdir, dəyərlidir. Hər bir şəhidimizin, anasının, valideynlərinin qarşısında ehtiramla baş əyirik. Və eyni zamanda xanımlarının qarşısında. Əlbəttə. Bax, o xanımlar da çox məğrur xanımlardılar, vüqarlı xanımlardılar. Bundan sonra onların həyatında hələ indi məhz İlqar Gilin və digərlərinin ailələri, o uşaqları böyükdür. Amma körpə qucağında hələ bayaq biz burada bir ailənin şahidi olduq. Hələ heç övlad dünyaya gəlməyibdi. Heç övlad dünyaya gəlməyib. O körpələr balaca qızlardılar. Üzləri gülür. Başa, bəlkə də o qədər dərk eləmirlər. Nə baş verib onların həyatında? Nə olub onların həyatında? Sözləri, gəlişi gözəl gələn sözləri söylüyürlər. Ancaq, bax, o xanımlara da, o məğrur xanımların da qarşısında biz baş əyirik. Eyni zamanda, bax, sizin gəlinlərinizin, sizin ananızın, sizin gəlinlərinizin hamısının qarşısında baş əyirik. O bacılarımızın, hansı ki belə qeyrətli övlad böyüdüblər. Helə qeyrətli oğulların yanında qeyrətlə dayanıblar. Bax, bu da çox önəmli bir məqamdır. Və bugünkü paradda siz də var idiniz. Mən yox idim. Siz yox idiniz. Siz niyə getmədiniz bəs parada? Gedə bilmədiniz yoxsa? Yox, mən gedə bilmədim. Aha. Amma televizorda izlədik hamımız. Çox əzəmətli bir paradıydı. Həqiqətən də anam. O qədər, bilmirəm, indi canlı görənlər daha onun o həyəcanını hiss edir. Siz də yəqin ki, oradaydınız. O həyəcanı hiss edir. Buyurun. Mə
mən gedə bilməmişdim, amma izləyirdi evdən. Yəni, həqiqətən də qürur verici idi. Yəni, sosial mediada dəfələrlə görürdü erməniləri mənfurcasına, yəni öz siyasətlərini ilə davam edib, biz bu texnikalarla Bakı gələcəyik deyə. Amma indi həmin o texnikaların bəzilərinin dağıdılmış vəziyyətdə, bəzilərinin isə qənimət kimi... Bəli, bəzilərinin isə qənimət kimi alınmış bir vəziyyətdə paradda keçməsi ayrı bir qürur verici idi. Bəli, həqiqətən də qürur verdi bizə ki, məhz o texnikaları, bizə qarşı işlətmək istədikləri texnikaları, yarımçıq qoyub qaçdıqları texnikaları, qorxaraq döyüş meydanında atıb getdikləri texnikaları, o maşın nömrələrini, o nə bilim, onların hamısı bu bir böyük bir mesajıydı, siyasi bir mesajıydı. Bugün Azərbaycan Türk Birliyinin mesajıydı bütün dünyaya, bizə olan o siyasi təziklərə, ümumiyyətlə uzun illər aparılan işğalçı siyasətə qarşı bir nida idi. O nida elə belə səslənmədi. Bu nida idi. Bax, bu 44 günlük döyüşün 30 illik həsrətin nidası idi. Bugünkü zəfər paradı. Mən təşəkkür edirəm gəldiyinizə görə. Bir daha bu insanların şəhadəti mübarək olsun və yeni adları, yenə deyirəm, onlara yaraşan adları hansı ki təqdim olundu. Onların layiq olduğu adlar təqdim olundu. Buna görə də Ali Başkomandanımıza, Cənab Prezidentimizə xüsusi təşəkkürümüzü bildiririk. Zəfərimiz mübarək olsun. Sabaha qədər.